Hörmətli tədbirçiləri, qidamı salamlayıram. Demokratiya lideri proqramı çərçivəsində növbəti tədbirimiz başlanır. Anonsu verdiyimiz kimi, ötən tədbirdə biz qeyd etmişik ki, növbəti tədbirdə mövzumuz demokratiyada iqtisad azadlıqlar olacaqdır. Və bu mövzu ilə bağlı bugün bizim qarşımızda ölkənin ən tanınmış iqtisadçılarından biri olan Rəşad bəy, Rəşad Həsənov təqdimat edəcəkdir. Rəşad bəy, güman ki, çoxlarınız ekranlardan, efirdən, sosial şəbəkələrdən tanıyırsınız. Ölkənin ən tanınmış, ən güclü iqtisadi sahədə ekspertlərdən biridir. Və bugün Rəşad bəyin, güman edirəm və şübhə etmirəm ki, təqdimatı bizim üçün çox maraqlı olacaqdır. Rəşad bəy, çox uzatmadan, yubatmadan mən istədim sözü sizə verərdim. Buyurun, artıq söz sizindir. Qarşıdakı saat yarım, iki saat müddətində böyük məmnuniyyətlə sizi dinləməyə hazırıq. Buyurun, Rəşad bəy. Çox təşəkkür edirəm, Mirəli müəllim. Kifayət qədər, mən artıq əvvəlcə qeyd elədim, kifayət qədər aktual bir mövzulardır seçmişsiniz və bugünkü vəziyyətin qiymətləndirilməsi, gələcəyə baxışın müəyyənləşdirilməsində bu qavramların, bu anlayışların doğru dərk edilməsinə təbii ki, ciddi zərurət vardır. Yeni nəsil də bunu tam qavramalıdır. Bizim özümüz də hələlikdə bazar iqtisadiyyatı, iqtisadi azadlıqlar, bu kimi deyək ki, proseslərin yeni iştirakçılarıyıq. Biz uzun müddətli, 100 illik təcrübələrimiz yoxdur. Ona görə də bu istiqamətdə davamlı olaraq maarifləndirmənin həyata keçirilməsini mən hesab edirəm ki, çox zəruri bir məqamlardandır. Ümumiyyətlə, gələcəyin formalaşmasında, gələcək strategiyanın formalaşmasında, xüsusilə də bizim fərdlərin iqtisadiyyatda iştirakçılığının təşviq edilməsində, dəstəklənməsində. Mən bütün iştirakçıları da salamlayıram və kifayət qədər böyük mövzudur. Bunu mümkün qədər qısa başlıqlar çərçivəsində yəni bunu sizinlə paylaşmağa çalışacağım. Yəni bu tamamilə yeni formatda hazırlanıbdır. Hər hansı bir nəzəriyyənin tərkibi deyil. Mümkün qədər çalışmışam ki, nəzəri baxışlarla mövcud özümüzün yaşadığımız mühit, regionla müəyyən bir əlaqələndirmə eləməklə məsələlərin qavranılmasını asanlaşdırım. Mən tərəfdarıyam ki, interaktiv şəkildə biz prosesi davam etdirək, bu təlimi davam etdirək. Təlim deməzdim buna, çünki burada iştirakçılara mən baxıram, onların çoxu kifayət qədər məlumatlı insanlardır və Mirəli müəllim məni çox yüksək təqdim elədi. Böyük etdim, çalışacağım ki, bundan sonraki mərhələdə bu təqdimatın altında da əzilməyim. Kimin hansı mərhələdə... Euro 5, dostlar, gedəcəm. Oray Euro 5-dir. Əlavə səsdə var, çox xarş edirəm, onu bağlayın da, bu kimdir belə burada səs olan? Cəlal Əmir onun səsləsini gəlir, onu bağlayıq buradan. Kimin hansı mərhələdə sualı çıxarsa, bir rəyi çıxarsa, fikri çıxarsa, tövsiyə edirəm ki, həmin mərhələdə mövqeyini ortaya qoysun, müzakirəni açaq. Dediyim kimi, interaktiv olması daha maraqlı olar, çox yorucu olmasın, bir tərəfli şəkildə, diktə formasında olması bəzən yorucu olur və beləliklə də artıq bugünkü təqdimata başlamaq istəyirəm, əgər hər hansı bir xüsusi qeyd yoxdursa. Deməli, ilk olaraq mən sizin, üzr istəyirəm, sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bugün daha çox iqtisadi azadlıqlar, eyni zamanda demokratiya ilə iqtisadi münasibətləri əlaqələndirən məqamlar, azad bazar iqtisadiyyatının təməl prinsipləri, iqtisadiyyatın işləşliyində demokratik institutların əhəmiyyəti kimi məsələlərə ən deyək ki, sadə formada toxunmağa çalışacağım bu mövzu çərçivəsində. Və mövzuya başlamamışdan əvvəl sizə iki fotonu da təqdim etmək istəyərdim müəyyən qədər. Çünki bugün mənim qənaətim, ondan ibarətdir ki, həqiqətən də 20-ci əsrlə müqayisədə, 21-ci əsrdə həm qərbdə, həm inkişaf etmiş ölkələrdə, həm də dünyanın əksər bölgələrində demokratiya ilə bağlı ciddi artıq, deyək ki, zəifləmələr var və konservativ mövqeli şəxslər və yaxud da ki, sosial qruplar artıq müəyyən qədər demokratik prinsiplərin özündə də mövcud olan o
çatışmamazlıqlar, demokratik institutların qarşısına qoyan öhdəliklər tam yerinə yetirə bilməməsi və s. səbəblərdən güclənməkdədirlər və onlar özlərinə də tərəfdar toplamaqdadırlar. Bir sıra ölkələrdə həqiqətən də sözün hərfi mənasında demokratiya tənəzzülü müşahidə edilməkdədir. Və çox maraqlı bir karikaturadan gördüyüm ifadə həqiqətən də mənim üçün əslində bugünkü bu təlimin əsas bir yəni devizi kimi xatırlana bilərdi. Nə qədər demokratiya, o qədər iqtisadiyyat. Yəni həqiqətən də demokratiya və iqtisadiyyat arasında kifayət qədər güclü müsbət korrelyasiya var. Yəni demokratiya nə qədər inkişaf edərsə, iqtisadiyyatların da o qədər inkişaf etməsi ehtimalı uzun müddətli dövrdə çox yüksəkdir. Təbii ki, burada kifayət qədər nümunələr seçilə bilər. Qeyri-demokratik ölkələrin inkişafından, onların inkişaf sürətinin daha çox olmasından, demokratik iqtisadiyyatlardan müşahidə edilən böhranlardan və s. Amma istənilən halda bütün araşdırmalar, təhlillər onu göstərir ki, dayanıqlı, davamlı, uzun müddətli inkişaf üçün demokratik sistemlər daha vacibdir. Çünki əksi yalnız qısa müddətli dövrdə effektiv ola bilir. Və biz artıq bununla bağlı mövzunun sonunda da bir suala qayıdacaq. Bu sual nə üçün Çin bugünkü şərtlər daxilində inkişaf edir sualıdır. Buna da müəyyən qədər müzakirə formasında cavab verməklə əslində hazırda qeyd etdiyim məsələni daha da aydınlaşdıracaq. Və sizin diqqətinizə əslində bugün dünyada əslində demokratiya və iqtisadi azadlıqları bir-biri ilə əlaqələndirən bir indeksin məlumatlarını diqqətinizə çatdırmaq istəyərdim. Bu Heritage Fondu tərəfindən hazırlanır, hər il hazırlanan bir indeksdir və burada əslində iqtisadi azadlıqlar indeksi adı altında bir çox parametrləri özündə birləşdirən və hər bir ölkə üçün həmin parametrlər üzrə əldə edilmiş nailiyyətlər və yaxud geriləmələri özündə əhatə edən bir indeksdir. İndeksin son versiyası 2021-ci ildə hazırlanıbdır. Qeyd edim ki, burada Azərbaycan da bu indeksdə qiymətləndirilən ölkələrdən biridir. İqtisadi azadlıqlar indeksi əsasən 4 istiqamət üzrə 12 parametri elementi özündə əks etdirir. Və burada istiqamətlər əsasən qanunun aliliyi, tənzimləmə səmərəliliyi, açıq bazar, idarə etmənin ölçüsü miqyası deyə bilərik. Və bunların hər birinin də daxilində təbii ki, ayrı-ayrı komponentlər vardır. Qanunun aliliyi deyiləndə, məhz bu indeks çərçivəsində mülkiyyət hüququ, məhkəmənin effektivliyi, hökumətin dürüstlüyü elementləri üzrə, istiqamətləri üzrə baş verən illik deyişi dövr ərzində baş verən dəyişikliklər və həmin dəyişikliklərin nəticəsində dünya səviyyəsində ölkənin aldığı bal öz əksini tapır və daha sonra bunların təbii ki, kumulyasiyası həyata keçirilir və bunun əsasında ölkə üzrə ümumi bir səviyyə müəyyən edilir və reyting müəyyənləşir bununla. Təbii ki, bugün informasiya dövrüdür. Bir sıra hallarda mən indekslərin özünün investisiya axınlarına təsiri ilə çox da razılaşmıram. Çünki bilirsiniz, yəni Doing Business indeksi ilə də bağlı son dövrlərdə artıq çatışmamazlıqlar daha qabarıq şəkildə ortaya çıxdı. Hətta Dünya Bankı Doing Business indeksinin hazırlanmasına ara verdi və yeni metodologiyanın tətbiqi ilə bağlı proseslər başlayıbdır. Bir sıra hallarda indeksləri reallığı tam əks etdirə bilmir. Burada metodoloji problemlər də olur, subyektiv yanaşmalar da olur və bugün informasiya dövrüdür. Təbii ki, heç bir investor bu qədər yəni alətlərdən informasiya əldə edə biləcəyi alətlərdən istifadə etməklə vəziyyəti, gedəcəyi ölkəni, gedəcəyi coğrafiyanı araşdırmadan qərar qəbul etmir. Investor, investisiya daha doğrusu çox ağıllı nəsnədir. Bu baxımdan da onun idarə etməsində kifayət qədər çox komponentli və çox istiqamətli təhlillər dayanır. Və buna görə də bu indekslər bugün artıq investisiyanı yönləndirmir. Məsələn, Azərbaycan nümunəsində də bunu diqqətinizə çatdırmaq istəyərəm. Azərbaycan 2016-cı ildə 11 əsas və 1 enerji istiqaməti üzrə, 12 istiqamət üzrə strategiya hazırladı.
ve 2020-ci ilə qədər bu strategiyaların icrası həyata keçirildi. Strategiyalar çox istiqamətli və bir çox parametrləri özündə əks etdirən strategiyalar, yol xəritələri idi və burada iqtisadi mühitin liberallaşdırılması, investisiyanın müdafiəsi, vergi yükünün azaldılması, inhisarçılığına mübarizə, məmur müdaxiləsi və s. bu kimi kifayət qədər çox istiqamətli məsələləri özündə əhatə etməklə və onların həllini qarşısına məqsəd qoyan bir strategiyalar idi. Amma biz nəyə müşahidə edirik? Biz əgər bugün statistikaya baxmış olsaq, görərik ki, 2017-ci ildən, hansı ki bu həmin strategiyaların icrası dövrünə düşür, Azərbaycana birbaşa investisiya qoyuluşlarında nəinki artım, hətta azalma qeydə alınır. 20-ci ildə baş verən azalmanı təbii ki, biz force major qiymətləndiririk, çünki burada pandemiyanın təsirləri kifayət qədər güclüdür. Amma 19-cu ildə daxil olmaqla bu dövrdə azalma onu göstərir ki, əslində heç də indekslər və yaxud da ki, bu kimi qiymətləndirmələr o qədər əhəmiyyətli olmur. Nəyə görə? Çünki həmin o strategiyaların icrası dövründə Azərbaycanın bir sıra indekslər üzrə, qlobal rəqabətli indeksində, hansı ki, Dünya Forumu tərəfindən hazırlanır, Doing Business indeksində, hansı ki, deyək ki, Dünya Bankı tərəfindən hazırlanır, irəliləməsi, eyni zamanda Heritage Fondu tərəfindən hazırlanan İqtisadi Azadlıqlar İndeksi üzrə mövqeyinin möhkəmlənməsi nə baxmayaraq Azərbaycana birbaşa investisiya qoyuluşları azaldı. Və bu bir daha bizim tezi sübut edir ki, əslində bugün indekslər o qədər əhəmiyyətli deyil. Amma indekslər nə üçün əhəmiyyətlidir? Müəyyən qədər mövcud vəziyyəti görmək, zəif bəndləri müəyyən etmək, və həmin zəif bəndlər üçün gələcəkdə görə biləcəyimiz, izləyə biləcəyimiz proqramları müəyyən edib həmin zəif bəndlərin aradan qaldırılması istiqamətində mövqə qoymaq. Eyni zamanda bu media üçün də, vətəndaş cəmiyyəti üçün də bir meyar və yaxud da ki, bir istiqamətləndirici funksiyasına oynaya bilir ki, həmin istiqamətlərdə, həmin sahələrdə olan boşluqların aradan qaldırılması istiqamətində marifləndirmə, təklif, təzyiq, bütün alətlərdən istifadə etməni hərəkətə keçsin. Yəni, bu baxımdan da bugün İqtisadi Azadlıqlar İndeksi o qədər də Azərbaycanın mövqeyinin harada olmasından asılı olmayaraq prosesə təsir göstərməsə də. Amma bizim üçün ortaya qoyduğumuz mövzunu, hansı ki demokratiya və iqtisadi azadlıqlar mövzusunu təsvir etməkdə, onu ümumiləşdirməkdə bir alət olaraq, bir vəsait olaraq istifadə olunur. Qanunun aliliyi nən sonra burada bizim növbəti bəndimiz tənzimləmə səmərəliyidir ki, hansı ki sizin də gördüyünüz kimi burada əsasən azadlıqlardan söhbət gedir. Biznesin azadlığı, əməyin azadlığı, qul azadlığı. Biznesin azadlığı özü özlüyündə ayrıca geniş müzakirə olunan məsələlərdən biridir. Amma bunu ümumiləşdirsək deyə bilərik ki, biznesin azadlığı, qərar qəbul etmədə iştirak, bərabər hüquqlu mühitdə fəaliyyət göstərmə, məhkəmələr qarşısında bərabər hüquqlu olma, diskriminativ yanaşmalardan kənarda qalma və ədalətli, rəqabətli şəraitdə fəaliyyət göstərmə imkanı. Yəni, bunu bu şəkildə biz ümumiləşdirə bilərik. Əməyin azadlığı həmçinin burada iştirakçılara, əmək bazarının iştirakçılarına sərbəst seçim hüququ verən və eyni zamanda onların bilik və bacarıqlarını dəstəkləyən, öz seçimi, öz arzusu, ideyası uğrunda bilik və bacarıqlarını dəstəkləyən bir mexanizmlərin, institutların mövcudluğunu əhatə edən mürəkkəb bir kombinasiyadır. Bu azadlığı maliyyə əlçatanlığından eyni zamanda hökumətin valyuta siyasətinə qədər müxtəlif məsələləri özündə əhatə edən məqamdır. Üçüncü istiqamət kimin açıq bazar istiqaməti ticarət azadlığını, investisiya azadlığını, maliyyə azadlığını özündə əks etdirir. Bununla bağlı müxtəlif təbii ki yanaşmalar var. Hər bir ölkənin özünün məsələyə baxışı vardır. Yəni bugün ticarət azadlığını deyək ki, hansısa bir standartlar çərçivəsində birləşdirmək məqsədi ilə Dünya Ticarət Təşkilatı yaradılıbdır və bu istiqamətdə ölkələrlə işlər aparılır. Azərbaycanla da bu istiqamətdə 20 ildən artıqdır ki, müəyyən bir razılaşmalar, danışıqlar
aparılmaqdadır. Dünya iqtisadiyyatının 93% artıq Dünya Ticaret Təşkilatı çərçivəsində müəyyən bir, deyək ki, məhdudlaşdırıcı, müəyyən bir diskriminativ parametrləri özündə əks etdirən siyasətlərdən dünyanı təmizləmək, iqtisadiyyatları kənar, idarə ediciləri kənarlaşdırmaq üçün ortaya qoymuş bir platformadır. Burada həm gömrük siyasətindən tutmuş, eyni zamanda müqayisəli üstünlüyə malik olan sahələrin ortaya çıxmasına, dövlətlərin şərait yaratması, bazarlar, qlobal bazarlarda bu məhsullara yerin təmin edilməsi və bir çox istiqamətlərdə hətta birbaşa maliyyə dəstəyinin göstərilməsi kimi məqamları özündə əks etdirən bir platformadır. Azərbaycanla da bu istiqamətdə gedən danışıqlar əsasən iki istiqamətdə, iki sahədə xüsusilə də çətinliklə üzləşibdir. Birincisi, Azərbaycan hökumətinin kənd təsərrüfatına verdiyi geniş miqyaslı bir dəstəkdir. İkincisi isə hansı ki, bu subsidiyalar, məsələn 2021-ci ilin dövlət büdcəsində də kənd təsərrüfatına birbaşa subsidiyaların və eyni zamanda dolayı dəstəyin verilməsi məqsədilə 1 milyarda yaxın vəsait nəzərdə. Hansı ki, bu segment öz-özlüyündə 7 milyard əlavə dəyər yaradan bir sektordur. Yəni, təxminən burada, bu sektorda yaradılan əlavə dəyərin 15%-i dövlət tərəfindən verilən dəstəkdən ibarətdir. Dünya Ticarət Təşkilatının fəlsəfəsi isə müqayisəli üstünlüyü olmayan sahələrin zorla, güclə dəstəklənib, hansısa güzəşlər verməklə üzə çıxarılması və qlobal resursların daha səmərəli istifadəsi imkanlarının məhdudlaşdırılması konsepsiyasını rədd edir. Bu baxımdan da burada müəyyən çərçivələr əsas müzakirə mövzusudur, hansı ki, subsidiyaların məbləği və onun nə qədər müddətdə bundan sonra subsidiyalaşdırılmasının davam etməsi. İkinci məsələ isə işğaldan azad olunan zonalarda, bu hansı ki, hətta ötən il deyək ki, Azərbaycan bu torpaqları işğaldan azad etməmişdən əvvəl müzakirə mövzusu idi. İşğaldan azad edilmiş ərazilərdə nə qədər vəsaitin Dünya Ticarət Təşkilatı tərəfindən birbaşa subsidiya olaraq qoyulması məsələsidir. Burada bu məsələdə tam razılıq əldə edilməmişdir. Burada söhbət məbləğdən gedirdi. Həmin dövrdə dövlətləri başa düşmək olardı. Çünki ərazilər işğaldan azad olunmamışdı. Bəzi hallarda burada 2 milyard rəqəmi səsləndirilirdi. Yəni, buna görə də dövlətlər müəyyən qədər tərəddüd edirdilər bu qədər vəsaitin ayrılmasında. Təbii ki, burada başqa faktorlar da, kifayət qədər siyasi faktorlar da vardır burada. Amma bu təlim çərçivəsində diqqətinizə çatdırmaq istədiyim əsas məsələ ticarət azadlığı deyiləndə daha çox nə idi? Ölkələrin azadlığı, ticarət münasibətlərində liberal yanaşmanın ortaya qoyulması, fərdlərin ticarət münasibətlərində hüquqi subyektlərin, biznes subyektlərinin ticarət münasibətində limitləri, məhdudlaşdırıcı hər hansı bir faktorların, lisenziyaların, hüquqi məhdudiyyətlərin, deyək ki, və yaxud da ki, rüsum təzyiqlərinin, vergi təzyiqlərinin aradan qaldırılması və daha liberal fəaliyyət mühitinin yaradılmasını özündə əks etdirir. İnvestisiya azadlığı həmçinin və əsasən investisiyanın müdafiə olunması və eyni zamanda xüsusilə də xarici investora münasibətdə diskriminativ mövqeyin olmaması, xarici investorlarla yerli bazar iştirakçılarına tamamilə bərabər hüquqlu fəaliyyət imkanının yaradılması məsələləridir. Təbii ki, burada müxtəlif formatlarda bunlar bugünün dünyamızda deyək ki, istifadə oluna bilir. Azad ticarət zonaları, azad iqtisadi zonalar və yaxud da ki, deyək ki, hər hansı bircə sazişlər, prudensial anlaşmalar və s. formasında bu kimin qarşılıqlı münasibətlərin hüquqi əsaslarının formalaşdırılması istiqamətində həm dünyada, həm Azərbaycanda müəyyən işlər görülür. Maliyyə azadlığı özü kifayət qədər vacib parametrdir. Həm maliyyəyə çıxış imkanının təmin edilməsi, həm mərkəzi bankların özünün deyək ki, effektiv və müstəqil monetar siyasət həyata keçirməsi, eyni zamanda liberal maliyyə bazarlarının yaradılması, maliyyə alətlərinin şaxələndirilməsi, əlçatanlığının təmin edilməsi, vəsaitlərin axınlarının, yəni ölkə daxilinə, ölkə xaricinə vəsaitin investisiyanın axınlarına məhdudiyyətlərin tətbiq edilib edilməməsi və yaxud da ki, ölkə sərhədlərindən investisiyanın repatriasiyasına tətbiq edilən məhdudiyyətlərin olub-olmaması, valyuta axınlarına münasibətdə hökumətlərin mövqeyi
bu istiqamətdə ümumi mənzərəni formalaşdıran əsas məsələdir. İdarə etmənin ölçüsü deyiləndə əslində burada dövlət proseslərdə nə qədər iştirak edir iqtisadi proseslərdə, bu iştirakçılığın biri vergi tutmadır, vergi mexanizm, vergiləndirmə mexanizmidir, vergi yükü əslində idarə etmənin, dövlətin özünün iqtisadi proseslərdə hansı səviyyədə iştirakçılığını görsədir. Təbii ki, hansı ölkələrdə vergi yükü çox olursa, bu deməkdir ki, həmin ölkələrdə iqtisadi subyektlərin mənfəət norması və yığım imkanı aşağı düşür. Və yığım imkanının aşağı düşməsi təkrar investisiya imkanlarını məhdudlaşdıran məsələlərdən biridir. Eyni zamanda bu vergi yükü çox olduğu təqdirdə bəzən həmin ölkənin iqtisadi subyektlərinin xarici bazarlarda rəqabət qabiliyyəti aşağı düşür, çünki onların istehsal etdiyi mal və xidmətlərin maya dəyəri artır. Əslində, bugün daha liberal vergi siyasəti həyata keçirən ölkələrdə diqqət etdikdə vergi yığımı da daha çox olur. Çünki vergi bazasının genişləndirilməsinə verilməklə, təbii ki, burada da optimal səviyyə vardır. Burada da bir, deyir ki, müəyyən bir səviyyə hədd gözlənilməlidir. Çünki o hədd keçildikdə artıq müvafiq liberal siyasətin özünün də effekt vermədiyi ortaya çıxır. Dövlət xərcləmələri, xüsusilə də Azərbaycan kimi ölkələrdə iqtisadi dinamikanın və sahibkarlıq subyektlərinin fəaliyyəti üçün mühüm parametrlərdən biridir. Çünki iqtisadiyyatın əhəmiyyətli hissəsi dövlət xərcləmələri ilə dəstəklənir. Dövlət xərcləyir hər hansı bir sahibkarlıq subyekti, xidməti və yaxud da ki, məhsulu təklif edir və burada bazara vəsait daxil olur. O vəsaitin dövrətmə surətindən asılı olaraq multiplikativ effekt formalaşır. Bu isə özü özlüyündə üdeyim yaradır, yəni əlavə dəyər yaradır. Və eyni zamanda fiskal sağlamlıq davamlı, dayanıqlı xərcləmələrin və gəlir mənbələrinin formalaşdırılmasında dövlətlərin üstünlük verdiyi metodlar, mexanizmlər özündə əhatə edir. Bütün bu sadaladığımız məsələlər, hansı ki, dörd başlıq altında birləşdirilir, istiqamət altında birləşdirilir. Bütün bunların ən optimal və ən effektiv formada tətbiqi və balansın qorunmasında demokratik idarə etmələr, demokratik mühitlər ən vacib çətirdir. Yəni, o olmasa, təbii ki, bu parametrlərin, istiqamətlərin hər biri üzrə kifayət qədər manipulyativ davranışlara imkan verən, hər hansı bir subyektin maraqlarını müdafiə edən, müdaxilələrə yol aça bilən, ağır təzyiqlər yarada bilən alətlər emisiya etmək olar, bazara həmin alətlər tətbiq etmək olar, buraxmaq olar və bu öz-özlüyündə iqtisadi inkişafları əngəlləyən əsas alətlərdən biri kimi istifadə olunur. Azərbaycanın biz mövqeyinə baxmış olsaq bu 2021-ci il üçün Azərbaycan 70-ci, daha doğrusu 70 balla 38-ci yerdə qərarlaşıbdır və bu əvvəlki ilə münasibətdə təxminən 56-18 pillə irəliləmə deməkdir və bu irəliləmə daha çox hüquqi sahədə qəbul edilmiş qanunlar və qərarların təsiri ilə ortaya çıxıbdır və hökumətin pandemiya dövründə maliyyə siyasətinə etdiyi müəyyən düzəlişlər, fiskal siyasətə etdiyi müəyyən düzəlişlər də burada yəni, öz əksini tapıbdır. Qeyd edim ki, bu bayaq sizə sadaladığımız dörd faktor üzrə qiymətləndirmələrdə Azərbaycan üçün ən zəif bəndləri müəyyən etməyə çalışsaq, görərik ki, burada məhz dövlətin dürüstlüyü və məhkəmənin effektivliyi bu gündə təəssüf ki, ən zəif bəndlərimizdən olaraq qalmaqdadır. Məhkəmələrlə bağlı, xüsusilə də 2019-cu ildən başlayan proses müəyyən öz effektini veribdir. Əvvəlki qiymətləndirmə ilə müqayisədə bu istiqamətdə artım vardır, xüsusilə də iqtisadi məsələlərə, mülki məsələlərə münasibətdə yeni mexanizmin yaradılması, iqtisadi məhkəmələrin, arbitrajların yeni statusunun formalaşdırılması və onların heyətinin genişləndirilməsi, maddi təminatının gücləndirilməsi və s. məsələləri özündə əhatə edən islahat qismən də olsa bu istiqamətdə Azərbaycanın mövqeyini möhkəmləndiribdir. Amma təəssüf ki, biz
bu sahədə ən üstün səviyyədə deyilik. Və dövlətin dürüstlüyü məsələsində də çatışmamazlıqlar qalmaqdadır. Xüsusilə burada kifayət qədər müxtəlif faktorlar prosesə təsir görsə də bilir. Məsələn, institusional yaddaşın olmaması. Deyərdim ki, Azərbaycanda iqtisadi mühitin ən ciddi problemlərindən biridir. Bu nə deməkdir? Yəni, hər hansı bir qurum, bilirsiniz, son dövrlərdə xüsusilə də qurumların ləğv edilməsi, yeni qurumların yaranması prosesi daha da sürətlənibdir. İnstitusional islahatlar çərçivəsində bu prosesin aparıldığı qeyd edilir. Və belə bir halda ləğv edilən qurumla yeni yaradılan qurum arasında bağ qopur. Təəssüf ki, bununla bağlı peşəkar bir hüquqi mexanizm yoxdur. Varisliyin ötürülməsi, yəni o hüquqların, vəzifələrin, öhdəliklərin ötürülməsi yoxdur. Və təəssüf ki, biznes, iqtisadiyyat bu məsələlərdən kifayət qədər ciddi zərər görür. Yeni gələn qurumlar köhnə, ondan əvvəlki həmin siyasətdə dövlət, həmin istiqamətdə dövlət siyasətini həyata keçirən qurumun funksiyalarını və üzərinə götürdüyü öhdəliklərdən imtina edir bəzi hallarda, verdiyi vədlərdən imtina edir, müəyyən etdiyi strategiyaların üzərindən xətt çəkir və bu, təbii ki, hökumətin dürüstlüyü məsələsində kifayət qədər ciddi mənfi təsir göstərən amillərdən biridir. Sadəcə bu məqamı, bir məqamı qeyd edərdim. Və müqayisə üçün nəzərinizə maraqlı olar deyə çatdırmaq istəyərəm ki, İqtisadi Azadlıqlar 2021 indeksində Singapur 90 balla təxminən dünyada birinci yerdə qərarlaşır. Qeyd edeyim ki, burada maaş sistemi 0-dan 100-ə qədərdir yəni, və orta bal səviyyəsi müəyyənləşib. Bir hər bir sahə üzrə ayrı-ayrı və hər bir sahə üzrə müəyyən edilmiş səviyyə sonradan ölkənin ümumi reytinginin, ümumi balının formalaşmasına gətirib çıxardır ki, bu isə sıralamada reytingi müəyyənləşməsini şərtləndirir. Artan istiqamətli, yəni progressiv istiqamətli bir qiymətləndirmə mexanizmindən istifadə olunur. Yeni Zelandiya 2-ci, Avstriya 3-cü, Şveçariya 4-cü və İrlandiya 5-ci yerdə qərarlaşan və hər biri 80-90 arasında bal toplayan ölkələrdir. Azərbaycan isə bu istiqamətdə 38-ci yerdə olmaqla əslində götürəndə son illərdə müşahidə edilən reytingi ilə müqayisədə 2021-ci ildə kifayət qədər irəliyib deyə bilər. Əgər bu hissəyə qədər kimisə xüsusi qeydi varsa, yəni, yəni müzakirə edə bilərik, sualı varsa sualı müzakirə edə bilərik növbəti davam etmədən, növbəti hissəyə keçmədən. Əşkətləm, sadəcə mənim üçün maraqlıdır. Singapur, dediniz, iqtisadi azadlıqlar üzrə birinci yerdədir dünya üzrə. Mən belə düzəldim, eləmi? Bəs bu ölkə, ümumiyyətlə, demokratiyanın səviyyəsinə görə hansı rangda yerləşir, hansı rangda dəyər qərar tutur? Çünki Singapur bildiyim qədər demokratiya indeksində, yəni o qədər də öncül ölkələrdən deyil. Və bizə belə bir təsəvvür var ki, adətən iqtisadi azadlıq daha çox demokratik ölkələrdə baş verir. Yəni bunu burada biraz yəni qeyri-demokratik xarakter malik olan bir ölkə kimi Singapurda iqtisadiyyatların olması bu nəyə əlavədir? Yəni bu, bunu spesifik nədən irəli gəlir? Mirəlməli, çox təşəkkür edirəm. Bu Singapur özü də xüsusi bir haldır, xüsusi bir nümunədir. Mən əvvəlcə də qeyd etdim ki, kifayət qədər fərqli ölkələrin təcrübəsindən nümunə gətirib, ümumi tezisi, hansı ki demokratiya və İqtisadi azadlıqlar arasında müsbət korreliyasiya var tezisini, yəni müəyyən şübhələr altına salmaq olar. Singapur da bu keyslərdən, bu nümunələrdən biridir. Singapurda maraqlı məsələ ondan ibarətdir ki, Singapur ilk yarandığı gündən etibarən, hansı ki burada idarə etmədə diktatorluq, avtoritar idarə etmə medalı, modeli daha çox hiss olunmaqdaydı. Amma iqtisadi azadlıqlar və mülkiyyət hüququ baxımından çox güvənli bir yanaşma yol xəritəsi izlədi. Britaniya hüququndan imtina etmədi. Britaniya məhkəmələrinin qəbul etdiyi qərarları qeyd şərtsiz Singapurda da tətbiqinin deyək ki, nəzərdə tutan hüquqi mexanizmlər formalaşdırdı. Xüsusilə də xaricdən gələn xarici investorlara münasibətdə bu kifayət qədər
təminat verici bir yanaşma hesab olunurdu. Və bunun nəticəsində ilk dövrlərdə kütləvi şəkildə investisiya axınını təmin etməklə, mülkiyyət hüququnu müdafiə etməklə və o diktaturanın bütün alətlərindən istifadə edərək korrupsiyaya qarşı çox sərt bir yanaşma ortaya qoymaqla. Çünki bəzi hallarda, yəni qeyd edeyim ki, demokratiya heç də mükəmməl deyil. Demokratiyanın özünün də nöqsanları vardır. Məsələn, hər hansı bir korrupsiyoneri cəzalandırmaq istəyirsinizsə, hüquq kifayət qədər müxtəlif istiqamətlərdə sizin qarşınızda əngəllər yaradır. Yəni demokratik sistemlərdə. Amma avtoritar sistemlərdə əgər idarə edici həqiqətən də ki, Singapurda bu baş verdi və 1970-ci illərdən sonra Cənubi Koreyada bu meyilli müşahidə olundu. İdarə edici və yaxud diktator istəmirsə ki, həqiqətən də hər hansı bir sahədə hansısa çatışmamazlıq, deyək ki, korrupsiya mı, qanunun pozulması mı və yaxud da ki, mülkiyyət hüququnda nöqsanlar mı və yaxud tapdanması mı və yaxud da məhkəmənin tərəfli qərar çıxartması mı, bu kimi istiqamətlərin hansında istəyirsə ki, nöqsan olmasın, çox asan şəkildə bu problemi aradan qaldıra bilir. Nəyə görə? Çünki artıq burada yəni o kurallar, demokratik qanunlar əngəllər törətmir. Bu mərhələdə müzakirə olunsun, o mərhələdə vətəndaş cəmiyyəti məsələyə qarışsın, media məsələyə qarışsın, bunun uzun müddətli məhkəmələr aparılsın, konkret cəzalandırır. Singapurda ilk dövrlərdə konkret sərt cəza mexanizmləri xüsusilə korrupsiyaya qarşı ortaya qoyuldu və mülkiyyət hüququ da, investisiyanın qorunması da məhz Britaniya hüququnun saxlanması, Singapur özü Britaniyadan qopmuş bir müstəmləkə kimi bütün o digər ölkələrlə müqayisədə nə üçün inkişaf elədi? Üstünlüklərdən imtina eləmədi, yaxşı olanlardan imtina eləmədi. Bəziləri bunu qiymətləndirir ki, əslində o tam müstəqil olmadı və s. Amma yəni bugündən baxanda və məsələni qiymətləndirəndə mən deyərdim ki, digərləri ilə müqayisədə o ətrafda olan o ölkələrlə hansı ki, bugün çox azınacaqlı sosial-iqtisadi mühit müşahidə olunur, inkişafdan geri qalıblar və normal bir kapsayıcı bütün o cəmiyyətin sosial qruplarını əhatə edən bir idarə etmə modelləri də yarada bilmədilər əslində. Onlarla müqayisədə Singapur çox gözəl yol xəritəsi izlədi və dediyim kimi, baxmayaraq ki, bir sıra institutlar üzrə, məsələn, seçkilər, sərbəst təmsil olunma və s. bu sahələrdə tam demokratikliyi əldə etməsə də iqtisadi sahədə o güvəni verə bildi. Və bunun əvəzində ölkədə xarici investorlar çoxaldı və bu xarici investorlara nə lazımdı? İnsan kapitalının inkişafı, onlara kadr lazımdı. Özü özlüyündə Singapur çox böyük olmadığı üçün çox qısa müddətdə inkişaf etmiş bir insan kapitalı kütləsi formalaşdı. Və bugün Singapur artıq yeni bir inkişaf mərhələsinə daxil olur ki, bu rəqəmsal bez bir inkişaf mərhələsinə, hansı ki bunun əsasında əslində Singapurun izlədiyi yol xəritəsinin ortaya qoyduğu güclü və digital sahədə, maliyyə sahəsində xüsusilə də bacarıqları olan insan kapitalıdır ki, və bu Singapur artıq bunu pula çevirməkdədir. Əgər əvvəl daha çox xidmət, resurs, dəniz xidmətləri bez bir iqtisadi inkişaf izləyirdisə, bugün artıq digital sferada çox sürətli inkişaf etməklə məhsullar, mallar, istehsal, xidmətlər istehsal etməklə bunu artıq dünyaya emisiya etməyə başlayır, dünyaya ixrac etməyə başlayır. Hansı ki, bugün daha çox buludların satışında Singapurun mövqeyi güclüdür və s. Yəni, bu kimin hallar müşahidə olunur. Yəni, bu kimin hallar baş verir. Bugün bənzər formada digər nümunələr də göstərmək olar ki, əslində tam demokratik model olmasa belə, o ölkədə idarə edicinin özünün xarakterindən, xüsusiyyətlərindən asılı olaraq bir inkişaf istiqaməti və yaxud tənəzzül istiqaməti formalaşır. İdarə edici səmimidirsə və həqiqətən də idealları düzgündürsə, o zaman əslində bir sıra hallarda avtoritar idarə etmə modelləri daha yaxşı alətlər, daha qısa müddətdə istifadə oluna bilən alətlər formalaşdırır həmin idarə edicinin əlindəki. O da problemləri daha az bir vaxtda neytrallaşdıra bilir və resursları səfərbər edə bilir. Əks halda isə çox acı nəticələrə gətirib çıxardır demokratiya zəif olan ölkələr, hansı ki artıq burada diktaturanın özünün
deyir ki, əgər prinsipləri nöqsanlıdırsa, bu həmin xalqın, həmin coğrafiyanın deyir ki, ciddi sosial-iqtisadi fəsadlarına gətirib çıxarda bilir. Çox sağ olun. Buyurun, buyurun. Əlavə sual var mı bu bura qədər olan hissə ilə bağlı? Yoxdursa, davam edək o zaman, mən düşünürəm ki. Deməli, o zaman biz artıq totalitar, qısaca olaraq, totalitar və demokratik dövlət modeli burada prinsiplər və iqtisadi yanaşma ilə bağlı sizə qısaca məlumatlar verməyə çalışacağıq. Totalitar dövlət modelində əsas prinsiplər, burada da gördüyünüz kimi, hər bir cəmiyyət üzvünün riayət etməli olduğu ümumi siyasi doktrinaların olması məsələsidir ki, bu özü əslində artıq yəni ölkənin, resursların, cəmiyyətin maraqlarının hansısa bir məhdud çərçivəli deyək ki, idarə edicilərin və yaxud da ki, hətta fərdin maraqlarının uyğunlaşdırılmasını şərtləndirən əsas faktora çevrilir. Həmin ideologiyanı həyata keçirən bir lider, diktator tərəfindən idarə edilən təşkilatiya sistemi, fikir azadlığı, düşüncə azadlığı, pluralizm, siyasi mübarizə platformalarının hamısından imtina edən bir modeli olmasını gətirib çıxardır. İqtisadiyyat kütləvi informasiya vasitələri silahlı qüvvələr üzərində vahid nəzarət olur və bütün bu ayrı-ayrı sahələrin eyni məqsəddə, eyni hədəfə doğru səfərbər edilib istifadə edilməsi ən çox müşahidə edilən hallardan biri kimi çıxış edir və kütləvi repressiyalar bu zaman, yəni yuxarıda sadalananlara etirazı neytrallaşdırmaq, sapmaları, yayınmaların qarşısını almağa almaqda kifayət qədər ciddi alətlərdən birinə çevrilir. Demokratik dövlət modelində isə qərarların toplu iştirakçılıqla qəbul edilməsinə üstünlük verilir. Yəni burada təbii ki, fərqli yanaşmalar vardır burada. Bəzən bunun müəyyən bir çərçivədə təməkküzləşdirilməsi və həmin sosial qrupları təmsil edənlərin prosesdə iştirakçılığı, bəzən isə birbaşa olaraq fərdlərin prosesdə iştirakçılığı halları müşahidə olunur və bu çoxlu modellər var bununla bağlı. Amma istənilən halda məqsəd eynidir. Məqsəd, yəni sosial qrupların, stakeholderlərin prosesdə iştirakının təmin edilməsi, idarə etmədə iştirakının təmin edilməsini hədəfləyir. Və pluralizm və tolerantlıq, çoxpartiyalılıq, düşüncə, ifadə azadlığı, fərqliyə dözümlülük, bütün bunlar əsas institutlar kimi demokratiyada özünü möhkəmləndirməkdə olan bir anlayışlardır, bir institutlardır dediyim kimi. İnstitutların əhatəliyi, azlığın maraqlarına hörmət. Bir tərəfdən əgər demokratiya kapsayıcı, demokratiya bucaqlayıcı bütün sosial qrupları, kütlələri, çoxluğu özündə əhatə edən alətlərin, mexanizmlərin, hüquqi bazanın fəaliyyət mühitinin yaradılmasına çalışırsa, eyni zamanda demokratiya digər tərəfdə də marjinal qrupların hüquqlarına hörməti də özünün qarşısında qoyduğu öhdəliklərdən, vəzifələrdən biri hesab etməklə, beləliklə də cəmiyyətdə ümumi barışı və inklüzivliyi dəstəkləyir. Və hakimiyyət bölgüsü, müstəqil institutların sinerjisi, hakimiyyət bölgüsü demokratiyanın ən mühüm parametrlərindən biridir. Mən bugün bildim ki, növbəti təlimlərdən biri də məhz bununla bağlı olacaq. Sizə və təqdim eləyəcək, ümid edirəm, kifayət qədər deyək ki, dəyərli bir təqdimat olacaqdır və kifayət qədər də əhəmiyyətli mövzudur. Və bu, eyni zamanda hakimiyyət bölgüsü, səlahiyyətlərin bölgüsü dolayısıyla yəni balanslı davranışlar dolayısıyla ayrı-ayrı deyək ki, hakimiyyət strukturlarının bir-biri üzərində nəzarətinin təmin edilməsi və əslində mükəmməl demokratiya bütün bu institutların birgə olaraq çox effektiv, səmərəli, yəni onların məhsulunu ortaya qoyması, idarə etməsini ortaya qoymasını özündə işlədir. Yəni sinerjisini onları birləşdirərək, yəni birgə olaraq nəticələrə aparan bir modelin formalaşmasını dəstəkləyir. Çünki təklə çox hər zaman biri-biri ilə fərqli istiqamətləri, fərqli yanaşmaları idarə etməni şəkləndirən faktorlardır. Güclü mülkiyyət hüququ, rəqabət mühiti, bərabərlik, ədalət və demokratik modellərdə əsas prinsiplərdən biridir. Dediyim ki, yəni burada
sadalananlar daha çox yəni mövcud vəziyyət və nəzəriyyə əsaslıdır. Kifayət qədər fərqli məqamlar da ortaya çıxa bilir. Demokratiyanın özündə, demokratik idarə etmələrdə biz zaman-zaman korrupsiyanı da görmüş oluruq. Zaman-zaman lobbiçiliyin mənfi effektləri, bəzən fərdlərin hüquqlarının, fərdlərin maraqlarının həm deyək ki, müxtəlif hakimiyyət institutlarında müdafiəsini şərtləndirən amilə çevrilməsi və s. kifayət qədər fərqli məqamları görürük. Amma sonuçta biz totalitar sistemlərlə müqayisədə demokratik sistemlərin hələ bugün ortada olan ən uğurlu inkişaf modeli olduğunu dəstəkləməkdəyik. Təbii ki, fərqli fikirlər ola bilər. Burada da hətta iştirakçılar arasında da biz bunu hər zaman müzakirə etməyə hazırıq. Mirəli müəllimin özünün çox maraqlı bir yanaşması oldu burada. Singapur modeli ilə bağlı. Burada Çin modelinə də biz toxunacağıq. Amma bütün bunlar o demək deyil ki, biz hələlikdə ən üstün qəbul edilə bilən bir modeldən hansısa formada yayınmalıyıq və yaxud imtina etməliyik. Ümumiləşdirsək, yuxarıda sadalananları iqtisadi demokratiya qərara alma gücünü institusional idarə edicilərdən və hissədarlardan çalışanlara, müştərilərə, tədarükçülərə, daha geniş xalq kütləsinə əhatə edən maraq qruplarına ötürülməsini irəli sürən bir yanaşmadır. Yəni burada yəni bir nəfərin və yaxud da ki, dar bir çərçivəni əhatə edən nəfərlərin qərarları qəbul etməsindən qaçan, bundan bunu daha çox deyək, proses iştirakçılarına, stakeholderlərə ötürməyə üstünlük verən modellərdən biridir. Əslində, bununla bağlı mən düşünürəm ki, yəni əslində əsas yol istiqaməti kimi biz deyə bilərik ki, iki baş bir başdan ağıllıdır nümunəsi. Əlbəttə, yəni demokratiya bunun üçün imkanlar yaradır. Demokratiya bir nəfərin görmədiyi çatışmamazlığı çoxlarının iştirakı ilə aradan qaldırmağı öz qarşısında bir əsas hədəf kimi qoyur. Və bu da təbii ki, son nəticədə daha səmərəli yanaşmanın mövqeyin ortaya çıxmasına gətirib çıxardı. Demokratiyanı tanımlayan əsas məqamlar kimi, mən bunu dediyim ki, bunlar nəzəri deyil, bunları sadəcə anlamaq, qavramaq üçün müəyyənləşdirmişəm. Burada iştirakçılıq çox vacibdir. İştirakçılıq deyiləndə qərar qəbul etmədə iştirakçılıq, icma quruculuğunda iştirakçılıq kimi məsələlər nəzərdə tutulur. Çünki əgər o qanunlar, o qərarlar, o qaydalar sizi idarə etmək üçün yaradılırsa, demək ki, siz özünüz haradasa bu prosesdə iştirak etməlisiniz və siz də öz maraqlarınızı müdafiə etməlisiniz. Hansısa bir digər üçüncü tərəf, dördüncü tərəf, sizin maraqlarınızı və yaxud da ki, sizin fəaliyyət göstərdiyiniz sferada olan vəziyyəti sizin qədər dəqiq bilmir. Və ona görə də ən mükəmməl qanunlar, qaydalar məhz çox tərəfli iştirakçılıq şəraitində, məhz buna şərait yaradan platformalar formatında ortaya çıxır. Və bu çox vacib məsələdir, düşünürəm ki, iştirakçılıq məsələsi əhatəlilik. Yəni, demokratiyada qəbul edilən qərarlar daha çox sosial qrupun, daha çox fərdin, daha çox sahibkarın, idarə edicinin haradasa yəni balanslı şəkildə prosesdə qatqısının olmasını və yaxud onun bütün bunların hamısının maraqlarını müdafiə edən bir yanaşmanı gərəkdirən məqamlardan biridir. Bərabərlik, tarazlığın balansının təmin edilməsini, seçim azadlığını, rəqabəti, rəqabət mühitini, antidiskriminativ mühitlə mübarizəni özündə deyişi birləşdirən bir istiqamət hesab oluna bilər. Özünə ifadə sərbəstliyi, biz buna toxunduq, sahibkarlıq hüququ, özünə məşğulluq, sərbəst peşə seçimi, bunlar demokratik modellərdə və iqtisadi azadlıqlar üçün çox vacib hesab edilən məsələlərdən biridir. Yəni, sahibkar əgər öz mülkiyyət hüququnu və yaxud da ki, digər bu kimi mülki hüquqlarını müdafiə etmək hüququna sahib deyilsə və ona bu istiqamətdə təminat vermirsə, institutlar bu istiqamətdə sahibkarın
mövqeyini dəstəkləmirsə, məhkəmə institutu və yaxud da moderatorluq institutu və yaxud da hökumətin özü bu iş icra edici hakimiyyət bunu dəstəkləmirsə, bu zaman bu sistemi, demokratik sistem, hüquqi azadlıqların olduğu sistem adlandırmaq olmaz və dolayısıyla bu sistemlərə də investisiya gəlir. Çünki o investisiya, biz qeyd etmişdik ki, çox ağırlı nəsinədir və investisiya təhlükələri daha öncə və daha uzaq görən şəkildə müəyyən edə bilir. Buna görə də bu sistemlərdə, yəni demokratiya olmayan sistemlərdə, xüsusilə də özünü ifadə sərbəstliyi olmayan sistemlərdə investisiya qoyuşlarında ciddi problem olur, iştirakçılıqda ciddi problem olur. İnvestisiyanın axınlarının qarşısını bir çox hallarda almaq olmur. Bəzən bizim özümüzdə də bənzər şikayətlər olur. Nə üçün bu qədər imkanlar olduğu halda, işlənməmiş xam iqtisadiyyat olduğu halda Azərbaycandan investisiya digər ölkələrə, üçüncü ölkələrə, Türkiyəyə, Gürcüstana, Rusiyaya, Avropanın bir çox ölkəsinə axır. Burada kifayət qədər bizim sadaladığımız amillərin bugün Azərbaycan nümunəsində təsirinin olduğunu biz burada deyə bilərik. Hüququn üstünlüyü məsələsi, mülkiyyətin toxunulmazlığı, təhlükəsiz investisiya mühiti, rəqabətin aliliyi məsələsi, əmək hüquqları, hansı ki, xüsusilə burada rəqabət məsələsinə toxunmaq istəyirəm. Əgər mühit rəqabətli fəaliyyət şəraiti yaratmırsa, mühit himayədarlığa üstünlük verirsə, institutlar hardasa daha az sosial qrupun fərdi maraqlarına qeyri-qanuni şəkildə müdafiə edə bilirsə, bu sistemlərdə iqtisadi inkişafın uzun müddətliliyinin təmin edilməsi və yaxud da bugünkü sözlə desək, dayanıqlığının təmin edilməsi qeyri-mümkündür. Sorğulama haqqı olmalıdır. Bu çox vacib məsələdir və bu haqq tanınmadığı halda mən düşünürəm ki, sizlə nə pluralizmdən, nə demokratiyadan, nə iştirakçılıqdan söhbət gedə bilər. Yəni, birliklərdə təmsil olunma da bunun bir yoludur. İnsanlar və yaxud da biznes subyektləri assosiasiyalarda, müxtəlif ictimai birliklərdə təmsil olunmaqla qəbul edilən qərarların, tətbiq edilən qərarların, müzakirəyə təqdim edilən qərarların müzakirəsini apara bilməli, buna münasibət ortaya qoyub bilməli, təşriflərini verə bilməli, zəif bəndlərini müəyyən edib müxtəlif platformalardan istifadə etməklə bunun aradan qaldırılması istiqamətində təşkilatlana bilməlidir və bütün bunlar olmadığı təqdirdə düşünürəm ki, biz müsbət nəticələr əldə edə bilməliyik, əldə etməkdə çətinlik çəkə bilərik. Yəni, bugün daha çox ümumiləşdirmə aparsaq hakimiyyət və onun iqtisadiyyatda iştirakçılığı, iqtisadiyyatda təsiri, hakimiyyətin qollarının prosesdə hansı institutlarla iştirakını bu aşağıda sizə təqdim etdiyim bu infografikada bunu görə bilərsiniz. Bu sistemin effektivliyi demokratiyanın səviyyəsindən təbii ki, asılıdır. Burada da mən deyərdim ki, başda qanunvericilik orqan dayanır və qanunvericilik orqan müxtəlif formada özünü təzahür etdirir. Parlament, referendum və s. Bu müxtəlif formada qanunvericilik institutu əslində hakimiyyətin bir müstəqil qolu kimi digər istiqamətlərdə fəaliyyətlərin tənzimlənməsini özündə ehtiva edir, özündə birləşdirir. İctimai nəzarət və məhkəmə, bunlar hər ikisi nəzarətdir əslində. Yəni, məhkəmə hökumətin özü-özünü nəzarətdirsə, ictimai nəzarət kənardan nəzarətdir, özündə birləşdirən bir məsələdir. Ona görə də bir-biri eyni təxminən istiqamətli olsalar da, eyni hədəflərə çalışsalar da müəyyən mənada təbii ki, tam fərqli bir sahələrdə maraqlar konfliktinin yaranmasını şərtləndirir bu model. İctimai nəzarəti, media, vətəndaş cəmiyyəti, influencerlar və digər bugünkü xüsusilə də informasiya mühitini, imkanlarını, texnologiyaları nəzərə almış olsa, kifayət qədər çoxlu tərəflərin, fərdlərin, subyektlərin iştirakı ilə biz müşahidə edə bilərik, görə bilirik və güclü cəmiyyətlərdə qeyd etdiyim bu məqam, media vətəndaş cəmiyyəti kifayət qədər güclü institutlar şəklində özünü ortaya qoya bilir və bu balansın təmin edilməsi və cəmiyyətin, icmanın maraqlarının qorunmasında çox effektiv modellərdən biridir.
Təbii ki, icra edici hakimiyyət isə Nazirlər Kabineti Azərbaycan Maliyyə Prezidentliyi institutu ki, bütün yuxarıda sadalananların əslində tövsiyəsi və onların nəzarəti altında qəbul edilmiş qərarların icrasını həyata keçirir və bu yuxarıdakı 3 institut güclü olmadıqda əsasən icra edici institut bir mənalı hakimiyyəti ələ keçirdir və dolayısıyla iqtisadi azadlıqlar adı altında bizim sadaladığımız yuxarıda bütün prinsipləri məhv edir. Ekomühiti dağıda bilir, öz maraqları çərçivəsində idarə edə bilir və bu isə dolayısıyla son nəticədə zəif iqtisadi inkişafı, sosial problemləri şərtləndirir, yoxsulluğu şərtləndirir, işsizliyi şərtləndirir, hansı ki bunlar hər biri demokratik olmayan iqtisadi modellərin əsas elementləridir ki, bunlar qabarıq şəkildə ortaya çıxmağa başlayır. Və ona görə də inkişaf etmiş ölkələrdə daha çox bu modelin bir harmoniya çərçivəsində fəaliyyət göstərdiyini biz müşahidə edə bilirik. Burada sizə bir deyək ki, foto, bir nümunə təqdim olunur və burada qarşıya qoyulan sual əslində siz bunlardan hansını yaşamaq istəyərsiniz? Hansı sistemlərdə yaşamaq istəyərsiniz sualıdır. Mən təşrif edirəm ki, əgər yəni etiraz etmişsinizsə elə bu sualın üzərində ilk biz müzakirəmizi başlayaq. Siz hansına üstünlük verərdiniz? Bu təsviri illüstrasiyanı biz sfer.com-dan götürmüşük. Burada iqtisadi sistemlər, qarışıq sistemlər adı altında sonradan parçalanır. Təbii ki, və sosialist meyilli sistemlərin davamı olaraq proses kommunizmə gedir. Hansı ki, biz əslində bunu müəyyən qədər Sovet dövründə də yaşamışıq bu prosesi. Deyək ki, burada bugün Çin, Venezuela nümunələrini ortaya qoya bilərik. Şimali Koreya nümunəsini biz kommunizm modelində ortaya qoya bilərik. Digərlərinə keçməmişdən əvvəl qeyd edeyim ki, sosialist milli olmaq müəyyən qədər bu istiqamətdə hansısa bir üstünlüyü heç də hər zaman vəd etmir cəmiyyətə. Çinin idarə etməsində çox ciddi nöqsanlar vardır. Müəyyən qədər son dövrlərdə inkişaf milli bir iqtisadi model ortaya qoyulsa da tək partiyalı sistemdir. Hüquqi azadlıqlar təmin olunmur. Fikri dünya düşüncə azadlıqları müdafiə edilmir. İnsanların seçimləri o qədər də vacib deyil. Amma bununla yanaşı eyni zamanda mülkiyyət hüququnun müdafiəsi istiqamətində ciddi bir ənənə ortaya qoyulur. Qeyd edilir ki, Çin uzun müddətli dövrdə deyək ki, modelin uğurluğunu əldə edə bilən çox az ölkələrdən biridir. Çünki təxminən bunun bazası 2500 il bundan əvvələ dayanır. Yəni, bugün ona görə də bəzi hallarda biz qarışdırırıq məsələni. Venezuela təcrübəsində isə siz nəticələri görməkdəsiniz. Artıq bu ölkə demək olar ki, default olmuş ölkələrdən biridir. İki hakimiyyətli, milli valyutanın sürətli devalvasiyası, yoxsulluq, azlıq, qıtlıq, bütün bu problemləri öz içində birləşdirən ölkəyə çevrilir təəssüf. Şimali Koreya modeli düşünürəm ki, burada iştirak edən və eyni zamanda iştirak etməyən heç kim üçün üstünlük verilən bir model deyil. Əgər biz deyək ki, George Oliver'in 1984 əsərini oxumuş olsaydıq, görərik ki, təxminən Şimali Koreya kimi modellər nə qədər qeyri-insani modellərdir. Hansı ağrıları gətirir cəmiyyətə. Yəni, bu baxımdan da burada əsasən bizim indiki şərtlər daxilində daha çox yəni, uğur əldə etmiş ölkələrə baxmış olsa kapitalist meyilli ölkələrdir. Yəni, bunun kulminasiya nöqtəsi xalis rəqabətdir. Kulminasiya nöqtəsi xalis rəqabətdir. Amma qeyd edim ki, yəni, heç də bugün Adam Smith'in irəli sürdüyü tam nəzarət olunmayan azad bazar prinsiplərinə əsaslanmış o mühiti formalaşdırmaq olmur. Çünki bu zaman artıq digərlərinin başqa sosial qruplarının hüquqlarının tapdanmasından tutmuş
gəlirlərin çox az bir qrupun əlində cəmlənməsinə qədər və dolayısıyla sonradan prosesin inhisarçılığa qədər davam etməsinə və daha zəif biznes subyektlərinin sıradan çıxarılması, kartellərin formalaşması və s. kifayət qədər müxtəlif problemlərə gətirib çıxarda bilir. Və buna görə də tam olaraq xalis rəqabətin bugün təmin edilməsi qeyri-mümkündür. Amma ABŞ, Fransa, İsveçrə ilə müqayisədə daha çox bu istiqamətdə meyillidir. Siz də bu deyişi təsvirdən gördüyünüz kimi. Və ona görə də siz də artıq bunu gördüyünüzü düşünürəm ki, müəyyən bir əgər fikirləriniz varsa, bu fikirləri biz müzakirə edə bilərik. Şəxs mənə fikirlər çata yazılıb. Aha, Samir müəllim, Fransa sosial demokratiya yapı daha məqbuldur. Skandinaviya modeli. Yəni siz Fransa modelinə üstünlük verirsiniz də, bu belə başa düşdüm. Səhv etmirəm. Hazırda təşəkkür edirəm Samir müəllim. Samir müəllim kapitalist sistemlərdə məsələn ABŞ modelindən çox daha çox Fransa modelinə üstünlük verir. Və təbii ki, kifayət qədər əslində məqbul seçimdir. Məqbul seçimdir. Diqqət etsəniz bugün Azərbaycandan miqrasiya edənlər iki seçim qarşısında qalır. Bir sərt, kobud, lakin eyni zamanda özünü sübut edə biləcəyin bir ABŞ, bir də digər tərəfdən daha kapsayıcı, daha sosial, səni müdafiə edən Avropa. Yəni bu baxımdan da Azərbaycan ilə də əgər fərqləndirici xüsusiyyətlərimiz yoxdursa, yəni müəyyən qədər insan kapitalı baxımından yəni kifayət qədər inkişaf etmiş bir səviyyədə deyiliksə, mən düşünürəm ki, məhz Samir bəyin də dediyi kimi sosial model, hansı ki bugün Almaniya buna daha çox üstünlük verməkdədir. İndi bu nümunədə o görsə bilməsə də çoxlu bunlarla bağlı nümunələr biz təqdim edə bilərik. Seçilməsi daha məntiqlidir. O baxımdan ki, burada biz bir tərəfdən günahkarıq, çünki yüzillərlə doğru seçimlər etmədiyimizə görə yüksək inkişaf səviyyəsinə çatmamışıq. Normal təhsil sistemimiz olmuyor və bu baxımdan da inkişaf etmiş insan kapitalı yoxdur. Buna görə də hər kəsin sərt rəqabət mühitində öz gələcəyini, öz təminatını, öz sosial rifahını qurma imkanı yoxdur. Amma digər tərəfdən də bu günlə razılaşmalıyıq və ona görə də mən də düşünürəm ki, xüsusilə də gəlirlərin müəyyən azlığın əlində sərt şəkildə cəmləşməsinin qarşısını almaq və gəlirlərin daha ədalətli yenidən bölüşdürülməsi məqsədi ilə sosial demokratiya daha məqbul model hesab oluna bilər. Təşəkkür edirəm sizə. İslam müəllim Skandinaviya modelinə üstünlük verir. Bəli, Skandinaviya modeli də özü özlüyündə kifayət qədər sosial prinsipləri modelə daxil etmiş bir modeldir. Daha doğrusu özünə daxil etmiş, cəlb etmiş bir modeldir. Bir məsələni qeyd edeyim. Bugün əslində bir yanaşmalar arasında fərqlər əhəmiyyətli səviyyədə azalıbdır. Yəni hətta bir sıra deyək ki, ifadələr artıq 100 il bundan əvvəlki mənasını verə bilmir. Yəni və yaxud cəryanlar o qədər sərt şəkildə bir-biri ilə fərqləndirilə bilmir. Bugün biz liberal iqtisadi mühitdən danışırıq. Liberal iqtisadi mühitin təməlində deyək ki, ABŞ yanaşması dayanır. Amma digər tərəfdən burada gəlirlərin ədalətli bölgüsü ortaya çıxır. Azlıqların, zəif sosial qrupların müdafiəsi məsələsi ortaya çıxır. Və sosial yanaşma artıq prosesin içinə daxil olur. Və beləliklə də biz əslində kombinə olunmuş və bütün fərqli qrupların maraqlarını ən adil şəkildə müdafiə edən bir modellə üz-üzəyik. Yəni, hansı ki bu modelləri tam olaraq biz bu nə sosial demokratiya sözü ilə, nə demokratik idarə etmə sözü ilə, nə avtoritar sözü ilə tam olaraq ifadə edə bilmirik. Və ümid edirəm ki, bu prosesin sonunda dünya daha inkişaf etmiş bir modeli tapa biləcəkdir. Başqa sual olan var mı?
Başqa sual olan yoxsa, o zaman mən artıq yeni növbəti slayda keçim. Bizim zamanımız nə qədər qalır? Bizim nə qədər zamanımız var? Deyəsən, mən çox danışmışam. Saat 8-ə qədər zamanımız var. Aha. Yəni, plan çox maraqlıdır, təqdimat çox maraqlıdır. Yəni, rahatınız davam edə bilərsiniz. Təşəkkür edirəm. Mən çalışacağım. Bir az da müzakirə üçün vaxtımız qalsın. Ona görə daha sürətli təqdim edeyim. Deməli, bugün əgər biz tarixi farmasiyaların formalaşmasından, yəni institutların yaranmasından, idarə etmə modelindən danışırıqsa və eyni zamanda bu idarə edicilərin, institutların, xalqların taleyinə təsirindən danışırıqsa, təbii ki, mən düşünürəm ki, Daron Acemoğlu və James Barrison tərəfindən yazılmış Nə üçün xalqlar iflas edir əsərinə istinad etmədən keçməyimiz doğru olmazdı. Çünki bu əsər kifayət qədər çoxlu faktları özündə birləşdirməklə əslində xalqların əldə etdiyi uğur və yaxud uğursuzluqları sübut etməyə çalışır. Daha çox empirik qiymətləndirməyə üstünlük verilibdir və dünyada son illərdə ən çox istinad edilən əsərlər sırasındadır bu əsər. Və məhz sübut edir ki, əslində xalqlar və yaxud da ki, idarə edicilər hər hansı bir qərarı qəbul edirsə, onun qısa və yaxud uzun müddətli dövrdə həmin coğrafiyanın, həmin icmanın həyat tərzinə sirayət etməsi kifayət qədər deyək ki, genişdir və bu həmin coğrafiyanın taleyini müəyyən edə bilir hətta, deyək ki. Yəni, buna kələbək effekti də deyirlər bəzən bu kimi məsələlərə. Amma yəni, bəzən biz xüsusilə də bizim kimi cəmiyyətlər, hansı ki, yəni, yaxşı işlərini biz özümüzə çıxıb, pis işləri daha çox, məsələn, şeytan etdiyən anlayışa malik cəmiyyətlər, xüsusilə İslam cəmiyyətlərində, yəni, adətən kimsə başqasını günahlandırmaq, günahı kənar qüvvələrinin üzərinə atmaq. Məsələn, bu cür təəssüf ki, bizim coğrafiyada ən çox istifadə olunan ifadələrdir. Yəni, üçüncü tərəflərə günahı atmaq və günahı nə xalqda, nə də vətəndaşda, idarə edicilərdə olmadığını göstərmək üçün istifadə edilən bütün yanaşmalar yanlışdır, mən düşünürəm ki. Çünki burada biz üzərimizə düşəni etmirik. Və onun nəticələri ilə gələcəkdə səmimi şəkildə barışmalıyıq. Çünki, məsələn, tutaq ki, deyək ki, 2020-ci il və 21-ci il bu dövr Azərbaycan üçün bir dönüm nöqtəsidir. Dönüm nöqtəsində xalqlar, idarə edicilər qərarlar qəbul etməli, etmək məcburiyyətində qalırlar. Bizim üçün nə üçün dönüm nöqtəsidir? Çünki burada biz post-pandemiya üçün yeni bir çağırışlarla üzrəyik. İki, torpaqlarımızı işğal etmişik. Bu bizim üçün tamamilə yeni çağırışlar. İşğaldan azad etmişik, üzr istəyirəm. Yeni çağırışlar yaradıqdır. Üç, artıq neftimiz azalır və neftin çox ehtibarsız bir alət olduğunu biz bir neçə dəfə qısa müstəqillik tarixində görmüşük. Və neft təbii olaraq azalmaqdadır. Qaz gəlirlərini, neft gəlirlərini, itirilən neft gəlirlərini kompensasiya etməyəcək. Yəni, bu üç əsas çağırış Azərbaycan üçün ciddi bir dönüm nöqtəsi yaradıbdır. Bugün biz cəmiyyət olaraq, media olaraq, vətəndaş cəmiyyəti olaraq, icma olaraq, dövlət olaraq, parlament olaraq, bütün yəni institutlarla bunun məsuliyyətini daşıyırıq. Və qəbul edəcəyimiz qərarlar böyük ehtimalla bundan sonra Azərbaycanın 30 ilini, 50 ilini əhatə edəcək. Düzgün qərarlar qəbul edəcəyiksə inkişafa, düzgün olmayan qərarlar qəbul edəcəyiksə tənəzzülə doğru yol alacaq bundan sonra. Və ona görə də düşünürəm ki, biz çox məsuliyyətli bir dövrü keçirik və bu dönüm nöqtəsini ciddi şəkildə dəyərləndirməliyik və liberal iqtisadi idarə etmə modelinin, liberal mühitin, rəqabətli mühitin, inteqrasiya olunmuş mühitin yaradılması üçün əlimizdən gələni etməyə çalışmalıyıq. Daron Acemoğlu nəyi görsədir bizə? Görsədir, demokratik sistemlərin digərlərindən fərqi ondan ibarətdir ki, bu sistemlər çoxluğun maraqlarını qoruyan, yaxud nəzərə alan mexanizmlər, alətlər və institutlar yaradır. Yəni, hansı ki, biz əslində bununla bağlı müəyyən fərqli formada fikirlərimizi bundan əvvəl də çatdırmışdıq. Bu fikir onu ümumiləşdirir. Bəli,
demokratik sistemler, institutlar, aletler, mexanizmler yaradır. Hansı ki, bütün bunların yaradılmasında məqsəd məhz icmanın maraqlarının təmsilçiliyi, icmanın maraqlarının müdafiə edilməsidir. Və bu, eyni zamanda inklüziv siyasi sistemler, inklüziv iqtisadi sistemleri dəstəkləyir. Yəni, əslində demokratik sistemler özü-özündə iştirakçılığı dəstəkləyir. Bu iştirakçılıq nə deməkdir? İnklüzivlik deməkdir. Bu, bütün maraq qruplarının prosesi öz tövbəsini verməsi deməkdir. Və bu da özü-özlüyündə inklüziv iqtisadi sistemleri dəstəkləyir. Çünki hər kəs öz marağını müdafiə etdiyi üçün belə bir maraqlı sinerji məhsul ortaya çıxır. Yəni bu məsələ ondan ibarət. Bu isə məhsuldar dairəviliyin başqa bir mexanizmini yaradır. Təbii ki, inklüziv iqtisadi qurumlar köləlik və istismar kimi sömürücü iqtisadi münasibətlərin ən qorxulu nümunələrini aradan qaldırır. İnhisarın əhəmiyyətini azaldır və dinamik bir iqtisadiyyat yaradır. Yəni, əslində, bu proses demək olar ki, başlayıbdır. Təkli ölkələrdə fərqli formada başlayıb, amma qərbi və xüsusilə də Cənub-Qərbi Avropa ölkələrində 15-ci əsrdən başlayıbdır deyə bilərik və bunun nəticəsində nisbətən daha optimal bir idarə etmə modellərini biz müşahidə etmiş oluruq. Və biz bir də bu maraqlı məsələlərdir. Bu proses necə başlayır? Əslində, yəni tarixə də bir tarixi də ziyarət etməkdə düşünürəm ki, fayda vardır. Məsələn, burada İngiltərə bilirsiniz ki, əslində o demokratik institutlaşmanın iqtisadiyyata tövbəsi baxımından kifayət qədər uğurlu nümunə kimi biz bugün təqdim edə bilərik. 1832-ci ildə ilk islahat qanunundan sonra bir proses başladı. Parlamentin haradasa formalaşması, parlamentin kapsayıcılığının, əhatəliyinin artırılması, iştirakçılığın güzəldilməsi məqsədilə bir proses başladı və hansı ki, Kertis hərəkatı bu məsuliyyəti üzərinə götürmüşdü və 38-ci ildə xalq bəyanatı sənədi qəbul oldu. Adlı sənəd qəbul olundu ki, bu artıq yəni, bir çox fərqləndirici, bir çox diskriminativ elementləri İngiltərə cəmiyyətindən çıxarılması, onun idarə etmə modelindən çıxarılmasına özündə işlətdirdi. Hansı ki, bunlardan biri 21 yaşı tamam olmuş, əqli problemi olmayan və hər hansı bir cinayət səbəbindən cəza almayan hər kəsin, yəni burada təəssüf ki, həmin dövrdə kişi cinsinə bu tətbiq edilirdi. Yəni, tam olaraq diskriminativ problemləri həll etməmişdi. Amma indi 1840-cı illərdə məsələyə baxmış olsaq, biz bəlkə də onlara hansı haqq verə bilərik. O mühit, o dövrdə iştirakçılığa imkanları və s. Amma yəni, bu artıq digər bəndlərdən də görəcəyiniz kimi və bu bənddə də görəcəyiniz kimi statusundan asılı olmayaraq insanlara seçmə hüququ gətirən bir yanaşma idi. Statusundan asılı olmayaraq. Yəni, onun yoxsul, zəngin olmasından asılı olmayaraq, onun aristokrat və yaxud da ki, kəndli olmasından asılı olmayaraq bu ilk bərabərliyi gətirən yanaşma idi. Gizli səs vermə daxil eləmişdilər. Səs verənin gizliliyini təmin etmək əsas deyək ki, məsələlərdən biri idi. Və burada da məqsəd yəni, həmin dövrdə səslərin satın alması imkanlarını məhdudlaşdırmaq və eyni zamanda səs vermədən sonra yaranacaq konfliktlərin qarşısını almaqdır. Yəni, o dövrdə də var idi. O dövrdə də seçkilər əslində, yəni, hansısa formada müxtəlif maraq qruplarının üzə gəlməsi ilə əhatə olunan bir prosesdir və maraq qrupları da əlində olan müxtəlif alətlərdən istifadə edərək bu seçkilərdə qalib olmağa çalışır və təbii ki, təzyiq, təhdid, rüşvət, burada əsas alətlərdən biridir. Seçki açıq keçirilirdisə, bunun monitoringi daha asan olurdu və cəza mexanizmləri və yaxud da ki, burada üzərinə götürmüş öhdəliyin yerinə yetirilməsi kimi məsələlər daha asan şəkildə edəm. Gizlilik bütün bunları məhv elədi. Yəni, siz artıq ağıllı bir əgər seçki iştirakçısınızsa, gizli səs vermədə seçicinin səsini almaq nə qədər məqbuldur, nə qədər deyək ki, ağla batandırı düşünürsün. Çünki bu gizli səs vermədir və siz seçiciyə rüşvət versəniz belə, o artıq başqa bir maraq qrupuna səs verə bilər, başqa bir fərdə səs verə bilər. Bu, kifayət qədər düşünülmüş bir yanaşma idi.
Parlamentə seçilmək üçün mülkiyyət limitinin olmaması, biz artıq bunu dedik. Yəni burada bu limit tamamilə aradan qalxdı və statusundan asılı olmayaraq yuxarıda birinci bənddə öz əksini tapan bütün deyək ki, şəxslər prosesdə iştirak edə bilirdi ki, bu da artıq yəni gələcəkdə həmin parlamentin idarə etməklə bağlı, mühitlə bağlı ortaya qoyduğu qərarların daha kapsayıcı, daha əhatə edici olmasını özündə şərtləndirən məsələlərindən biridir. Və növbəti burada məsələ parlament iştirakçılarına əmək haqqının verilməsi məsələsidir. Qeyd edim ki, o vaxta qədər Britaniyada əmək haqqı verilməyibdir parlamentarilərə. Bu sosial əsaslı, ictimai əsaslı bir iş kimi qəbul olunur. Təbii bu bir status idi, onların deyək ki, krala, onun yaxınlarına çıxışı üçün bir əsaslar yaradırdı, onların çevrəsini genişləndirirdi və təbii bu imkanlardan onlar kifayət qədər yararlanaraq öz bizneslərini qururdular, müdafiə edirdilər, çoxlu pul qazanırdılar. Amma ilk dəfə məhz 38-ci ildə qəbul edilmiş haqq bəyanatı ilə bu istiqamətdə onlara ödənişin edilməsi və bunun əvəzində daha keyfiyyətli xidmətin tələb edilməsi prinsipi ortaya qoyulmuşdur. Çünki elə olmadığı təqdirdə bu insanlar, təbii ki, marjinal maraqlar məsələsi vardır, öz maraqlarına daha çox üstünlük edirlər, icmanın, ictimaiyyətin maraqları ilə o qədər də deyək ki, məşğul olunur. Ərazi anlayışının seçici anlayışı ilə əlavə edilməsi məsələsi var idi. Burada məsələ nə idir? Yəni, böyük ərazilərin, hansı ki, seçici burada çox yaşamır, amma sadəcə boşluqdur, çölmüqdür, böyük ərazilərdir. Oradan daha çox parlamentarilərin parlamentə daxil olması və gələcəkdə yəni azlığın maraqlarının çoxluq üzərində təmin edilməsini şərtləndirən bir modeli aradan qaldırmağa hədəfləndirilmişdir. Yəni artıq insana bağlamışdılar. Yəni burada təmsilçiliyi nə qədər çox insan varsa, o qədər çox təmsilçi olmalıdır ki, insanların maraqları müdafiə olunsun. Coğrafi maraqlar yox, insanların maraqları müdafiə olunsun. Çünki burada stakeholder əslində torpaq deyil, təbii ki, stakeholder burada insandır, cəmiyyətin üzvüdür bu vaxtdan da. Bu yanaşma da düzgün qiymətləndirilir həm dövr üçün. Seçkilərin ildə bir dəfə keçirilməsi. Təbii ki, bu özü özlüyündə kifayət qədər problemlər yaradırdı. Vaxt ikisinə gətirib çıxarda bilirdi. Bir prosesi də həmin dövrdə Britaniya tarixini bilənlər bilir ki, nə qədər qalmaqallara gətirib çıxardırdı. Amma eyni zamanda bu burada məqsəd ondan ibarətidir ki, bu rüşvət mexanizminin mənfəətliliyi aşağı düşsün. Yəni, bir odur, hər hansı bir parlamentari ildə bir dəfə seçkilərdə pul paylasın. Bir odur, əvvəlki kimi 7 ildə bir dəfə paylasın. 7 ildə bir dəfə paylamaq söhbəti olanda təbii ki, o daha meyilli olurdu. Amma ildə bir dəfəyə çevirəndə artıq onun iqtisadi resursların bura nə qədər imkan verəcəkdir bu əməliyyatı həyata keçirməyə sual ortaya çıxırdı. Marjinal mənfəət məsələsi ortaya çıxırdı. Xəstələyəcəyi, götürəcəyi məsələ var idi. Və buna görə də bu da əslində həmin dövr üçün seçki prosesində şəffaflığın təmin edilməsi və rüşvətin aradan qaldırılmasında İngiltərəlilərin ortaya qoyduğu maraqlı bir məqamlardan hesab olunur. Və biz eyni zamanda bu demokratiya və iqtisadi azadlıqlardan danışdıq və bu Argentina ilə bağlı çox maraqlı bir yəni müqayisə aparmaq üçün nümunə vermək ola bilər. Hansı ki, bir var demokratiya, yəni həqiqətən də demokratik institutlar işləyir və demokratik prinsiplərin tətbiqini müşahidə edirsin. Bir də var demokratiyaçılıq, yəni imitasiya, oynamaq. Yəni bunların arasındakı fərqi, bugün çünki bu kifayət qədər çox müşahidə olunan məsələdir. Yəni hətta Kongo dövlətinin adı belə Kongo Demokratik Cumhuriyyətidir, amma yəni onun idarə etmə modelinə, oradakı vəziyyətə biz baxmış olsaq, nələrin müşahidə olduğunu çox aydın şəkildə görə bilərik. Ona görə də mən düşündüm ki, demokratiya ilə demokratiyaçılığı bir-birindən fərqləndirmək lazımdır və bunun ən gözəl nümunəsi Argentina timsalında bugün təqdim oluna bilər. Çünki 1914-cü ildə Argentinada siyasi mühiti demokratik adlandırmaq olardı. Çünki burada dövlət idarə etməsi seçkilər yolu ilə formalaşırdı və bu da özü özlüyündə dolayısıyla çoxluğun maraqlarının nəzərə alınması və növbəti seçkilərdə qazanmaq üçün daha yaxşı işlərin görülməsini zərurətə çevirirdi. Amma 40-cı illərdən sonra bir proses başladı və Partido Justi
sosializm də adlandırılan bir proses idi, hansı ki Peronist partiyası olarak bilinən Peronun rəhbərliyi elədiyi bir partiyanın ortaya attığı və müdafiə etdiyi bir proses idi. Demokratiyanın ilkin dövrlərdə ortaya çıxdığı nöqsanlardan istifadə etdilər və demokratiya insanların gözlədiyi kimi ən qısa müddətdə Argentinalıların problemini həll etmədi. Və bu çatışmamazlıqları Pero çox rahat şəkildə alətə çevirərək öz təbliğatını qurdu və hakimiyyətə gəldikdən sonra isə çox təəssüf ki, yəni rüşvət, korrupsiya, dövlət satmalarında himayədarlıq üstünün verilməsi kimi mexanizmlər yaradaraq uzun müddət Argentinada seçkilərdə belə saxta qalibiyyətini təmin edə bildi. Və bu artıq, yəni Argentinanın 1940-cı illərə qədər dövrünü demokratiya, 1940-cı illərdən sonrakı dövrünü isə demokratiyaçılıq adlandırmaq olardı. Və artıq Peronun demokratiyası əslində demokratiyaçılıq idi və nə kapsayıcı idi, nə çoxluğun maraqlarının nəzərə alınmasını təmin edirdi, nə icmanın maraqlarını qoruyurdu, fikirlərini nəzərə alırdı. Və bütün bunlar olmadığı üçün də, yəni bunu Argentina timsalında bugün biz görsədə bilərik nümunəsi kimi. Və gündəmlə bağlı bəzi məsələləri diqqətinizə çatdırmaq istəyirəm. Biz bayaqdan danışırıq demokratik müstəqil institutlar, demokratiya, demokratik qaydaların iqtisadiyyata təsirləri, iqtisadiyyatda alət kimi istifadə edilməsi imkanları və buna görə də sizə müəyyən bir nümunələr şəklində bu məsələni diqqətinizə çatdırmaq istəyirəm, vacibliyini, əhəmiyyətini. Məsələn, mərkəzi bankların müstəqilliyi. Yəni, demokratiya olmayan ölkələrdə mərkəzi bankın müstəqilliyi ola bilməz. Bir mənalı şəkildə bu mümkün deyil. Çünki onlar ümumiyyətlə müstəqilliyi anlayışına qarşıdır. Amma iqtisadiyyat özü nəzəri olaraq da, praktik olaraq da mərkəzi bankın müstəqilliyini zəruri edir. Çünki bu müstəqil olmadığı təqdirdə fiskal siyasətlə monetar siyasətin arasında balansı təmin etmək olmuyor. Çünki o zaman artıq yəni həm monetar struktur, həm deyək ki, fiskal qurumlar eyni hədəfə doğru çalışmalı olurlar. Bu hədəf nədir? Yəni hansısa səsin boğulması, hansısa sosial problemin həlli və daha çox xəsləmə, daha çox xəsləmədə özü-özlüklə təbii ki, inflyasiya yaradır. İnflyasiya isə özü-özlüklə yoxsulluğa aparıb çıxardır. Milli valyuta sürətlə dəyərsizləşir. Yəni, kifayət qədər fərqli problemlərə yol açır. Yəni, Mərkəzi Bankın müstəqilliyinin əhəmiyyəti ondan ibarətdir ki, hökumətin fiskal siyasətinə uyğun olaraq bazarda pul kütləsini təmsil edir və dolayısıyla da iki əsas hədəfinə, yəni inflyasiya və məzənnə hədəfinə nail olmaq. Məzənnəni hansı hədəf səviyyəsində saxlayacam, inflyasiyanı hansı hədəf səviyyəsində saxlayacam. Nümunə üçün deyək ki, məsələn, deyək ki, bizim Maliyyə Nazirliyi nə qədər çox xəsləməyə başlasa büdcə prosesi çərçivəsində, bizim Mərkəzi Bank daha çox bazardan pul çəkməyə çalışır, hansı yolla daha sərt pul kredit siyasəti həyata keçirməklə və bazarda pul kütləsini optimallaşdırır. Bu optimallaşma da devalvasiya, inflyasiya kimi problemləri ya neytrallaşdırır, ya onun miqyasını hədəfdə nəzərdə tutulmuş səviyyədə salır. Və biz bunu, bugün acı nəticəsini harada görürük? Təəssüf ki, qardaş Türkiyədə. Qardaş Türkiyədə Mərkəzi Bank müstəqilliyini itirib. Yəni, de facto orada müstəqillik yoxdur. De jure qismə müstəqillik olsa da, de facto müstəqillik yoxdur və bu ən açıq şəkildə Mərkəzi Bankın fəaliyyətində müşahidə olundu. Və nəticədə nə baş verdi? Bilirsiniz ki, çox qeyri-adekvat qərarlar qəbul edildi. Xüsusilə də son bir ay ərzində Mərkəzi Bank sürətli inflyasiyanın qeydə alınmasına baxmayaraq, çox dərəcəsinin azaldılması qərarını qəbul etdi. Niyə? Çünki artıq icra edici orqan diktə eləyir bu prosesdə və təzyiq görsədir, müstəqil olmayan institut onun qarşısında dayana bilmir və onun maraqlarına uyğun qərar qəbul etmək məcburiyyətində qalır. Yəni, proses budur. Yəni, demokratiyanın, antidemokratiyanın fərqini burada çox aydın şəkildə görə bilərsiniz. Və nə baş verir? İnflyasiya artdığı halda bu çox dərəcəsini aşağı salıblar. Türkiyə milli valyutası təxminən son ay yarım ərzində 15%-dən artıq dəyər itirib. Yəni, o qədər böyük bir iqtisadiyyat üçün kifayət qədər böyük göstəricidir və bugün artıq
deyək ki, qəbul edilmiş qərarla, ötən gün qəbul edilmiş qərarla 2% bəndi də aşağı yendirildi, 16% ortot dərəcəsi salındı. Nəticədə nə baş verəcəkdir? Mən sizə deyim. Nəticədə Mərkəzi Bank daha ucuz pul təşkil edəcək bazara, kommersiya banklarına. Kommersiya bankları daha ucuz faizlərlə pulu satma imkanı əldə edəcəklər və bu da təşviq edəcək ki, insanlar, fərdlər, biznes daha çox kredit götürsün. Və o kredit bir tərəfdən deyək ki, xaricdən ithal olunan məhsulların istehlakına yönələcəkdir. Avtomobil alacaqdır və ya texnologiya alacaqdır və Yaponiyada istehsal olunan, Almaniyada istehsal olunan məcburdur onun qarşısında valyuta versin. Bir qismi də yönələcəkdir, hansı ki, uzun müddətli dövrdə TL üzərində bir proqnozlaşdırma aparan investorların maraqlarına, onlar onu xarici valyutaya çevirəcəklər. Yəni, istənilən halda bugün bazara Mərkəzi Bank xətti ilə daxil olan bu kütləsi valyuta bazarlarında TL qarşısında təzyiq formalaşdıracaqdır. Və bu TL-nin devalvasiyasına gətirib çıxaracaq. Bunun qarşılığında nə baş verəcəkdir? Devalvasiya olunmuş TL özü özlüyü ilə xaricdən inflyasiyanı idxal eləyəcəkdir. Yəni, valyuta ilə alınan bütün məhsullar, mallar bahalaşacaqdır. İkincisi, bazarda pul kütləsinin çoxalması alış imkanlarını artıracaq. Bu da inflyasiyanı dəstəkləyəcək. Yəni, hər iki istiqamətdə də demokratik olmayan bir institutun qəbul etdiyi qərarın çox qısa zamanda biz təsirlərini həm görməkdəyik, həm də görəcəyik. Bu məsələni diqqət, yəni bu nümunə olaraq, regionuna nümunə olaraq diqqətinizi çatdırmaq istəyirəm ki, demokratiya nə üçün vacibdir? Kənar audit institutu, məsələn, bununla da bağlı, Azərbaycanla bağlı bir nümunə verir. Yəni, kənar audit institutu ictimai vəsaitlər üzərində nəzarəti həyata keçirməsi üçün formalaşmış bir institut. Və bunun müstəqilliyini təmin etmək üçün fərqli ölkələrdə fərqli modellər vardır. Amma ölkələrin əksəriyyətində kənar audit institutu, hansı ki, bu bizdə nədir? Hesablama palatası. Yəni, bu konstitusiya ilə müstəqillik hüquq əldə eləmiş olur. Konstitusiyada buna səlahiyyətlər verir. Hətta mən sizə deyərdim ki, onların, məsələn, kənar audit institutunun idarə edicilərinin və hakimlərinin qorunması, təhlükəsizliyi bəzən dövlət rəhbərləri ilə müqayisə olunacaq səviyyədə. Məsələn, AQŞ-da o səviyyədə, 15 illik daimi toxunulmazlıq və s. bu kimi səlahiyyətlər verilir, onların ailəsinin qorunması və s. verilir. Bütün bunlarda məqsəd nədir? Məqsəd odur ki, heç kimdən asılı olmayan bir institut dövlətin vəsait axınlarını, gəlirlərini, xərclərini incəliyir, problemləri ortaya qoyur. Təbii ki, indi bu gələcək keçmiş dövrdə daha çox məhz bu qanuni, qeyri-qanuni aspektlərdən baxırdı. Korrupsiya olub-olmayıb bu aspektlərdən baxırdı. Artıq bu institut təkmilləşməkdədir. Hətta performansın indeksi, performansın belə auditini həyata keçirir. Məsələn, siz bir dövlət qurumu olaraq düzgün qərar qəbul edib bu körpünü keçmisiniz. Yoxsa burada hər hansı bir yol nişanlarını dəyişməklə və yaxud da şiforlar quraşdırmaqla siz buradakı müvafiq mövcud problemləri həll edə bilərdiniz. Yəni, performansın qiymətləndirilməsinə qədər bu institut öz səlahiyyətini dünyanın əksər ölkələrində gəncləndiribdir. Azərbaycanda da son artıq bir ildə performansın indeksi ilə bağlı müəyyən bir mövqə ortaya qoyulubdur. Səhv etmirəmsə, Hesablama Palatası Aqrar Kreditin fəaliyyətinin qiymətləndirilməsi istiqamətində bir hesabat hazırlayıbdır. Xüsusilə burada qəbul olunan qərarlarla bağlı performans indeksi auditi həyata keçiribdir. Deməyim ondan ibarətdir ki, bu institut özünü hətta təkmilləşdirməkdədir və kifayət qədər müstəqil olmasında da məqsəd məhz ədalətli, düzgün qərarların qəbul edilməsi. Və bu müstəqillik də, dediyim ki, müxtəlif formalarda, bəzi hallarda bu parlamentə hesabatlı olan durum kimi, Azərbaycanda da bu maddə seçilir. Hesablama Palatası parlamentə hesabatlıdır, parlament qarşısında hesabatlıdır, parlamentin bir yan institutudur, parlamentə hesabatlıdır. Və təəssüf ki, bizdə parlamentin özünün kifayət qədər müstəqil olmaması, və dolayısıyla burada Konstitusiyanın Hesablama Palatasına kifayət qədər müstəqillik statusu verməməsi, qanunvericilikdə olan boşluqlar bu institutun o qədər də effektiv işləməməsinə səbəb olur. Yəni necə? Çünki onlar artıq çəkinirlər. Onlar mövcud araşdır, auditlər nəticəsində ortaya çıxmış nöqsanları tam olaraq istimailəşdirə bilmirlər, təqdim edə bilmirlər, onunla bağlı qərarlar qəbul edə bilmirlər, bu qərarların hər biri razılaşdırılır.
təəssüf ki, yəni əksər hallarda biz Hesablama Palatasının ciddi nöqsanları həmin şəxslər işdən çıxarıldıqdan sonra ortaya qoyduğunu görmüş oluruq və məhz dediyim müstəqilliyin olmaması məsələsi özü özlüyündə Azərbaycan üçün bu institutun zəif inkişaf etməsinə və bu institutun o demokratik institutlar institutlaşma, demokratik institutlaşma sahəsində öz töhfəsini verə bilməməsini gətirib çıxarır. Və burada biz artıq qeyd etdik, parlament müstəqil deyilsə nə olar? Parlament müstəqil deyilsə, bu o deməkdir ki, qəbul olunan qərarlar daha çox icra edici orqanların maraqlarına uyğunlaşacaqdır və bu o deməkdir ki, xalq təmsilçiliyi olmayacaqdır. Çünki əslində hakimiyyətdə ilk platforma, xalq təmsilçiliyində ilk platforma parlament. Yəni, parlament müstəqil deyilsə, demək ki, xalq təmsilçiliyi yoxdur və bu zaman qəbul edilən qanunlar məhz azlığın, icra edici hakimiyyətin və yaxud da hər hansı bir fərdlərin, subyektlərin maraqlarına əhatə edəcək və çoxluq da bundan hər zaman əziyyət çəkəcək, o cümlədən iqtisadi oyuncular, iqtisadi subyektlər də həmçinin. Məhkəmələr müstəqil deyilsə qeyd etdik, yəni kifayət qədər fərqli formalarda qərarlar çıxa bilir, mülkiyyət hüququnuz qeyri-qanuni şəkildə tapdana bilir, mənimsənə bilir və yaxud da hər hansı bir siyasi sifarişlər fonunda siz neytrallaşdırıla bilirsiniz, öz hüquqlarınızdan məhrum ola bilirsiniz. Rüşvət alırlar belə olduğu təqdirdə və rüşvət qarşısında sizin hüquqlarınız çox asan şəkildə tanınmır, tapdanır və məhkəmə institutunun zəif inkişafı ümumiyyətlə götürəndə iqtisadi proseslərin təməlini dağıdan əsas faktorlardan biridir. Yəni, heç kim uzun müddətli yatırım etmək istəmir, heç kim deyək ki, uzun müddətli dövrdə iqtisadiyyatda iştirakçı olmaq istəmir, investisiyalar həmin ölkəyə deyil, başqa bir ölkəyə axır və s. kifayət qədər bu kimi ciddi problem yaradır. Media azad olmadıqda, biz bayaq qeyd etdik ki, yəni burada ictimai nəzarət funksiyasını həyata keçirən müstəqil qurumlardan biri də mediadır. Media nöqsanları üzə çıxardır, ictimai rəyi yönləndirir, ictimai təzyiqlər prosesi başlayır, müzakirə başlayır, bunun müzakirənin ardınca təzyiq başlayır və bu təzyiq fonunda problem aradan qalxır. Yəni, bu çox bəsit bir zəncirdir və bu media azad olmadıqda artıq bu problem gündəmə gəlmir. Müzakirə olunmur, təzyiq olunmur, problem aradan qalxmır. Hər şey gözəldir təqdimatı, son nəticədə cəmiyyətin, dövlətin, icmanın inkişafını əngəlləyir və sanki bir süslük yaradır, sanki laqeydsizlik yaradır. Heç kim, deyək ki, xalqın taleyi ilə maraqlanır. Belə bir vəziyyət olur. Vətəndaş cəmiyyəti zəif olursa, təxminən mediaya bənzər bir proses baş verir. Xüsusilə də vəkillik imkanları məhdudlaşır, marifləndirmə imkanları məhdudlaşır. Aşağıdan yuxarıya doğru təşriflərin verilməsi, aşağıdan yuxarıya doğru istihad çağırışlarının zəif şəkildə çatdırılması müşahidə olunur və dolayısıyla nə baş verir? Bizim o dediyimiz inkişaf etmiş iqtisadiyyat üçün mühit yaranır. Belə, mən sizi yordum, üzrlü hesab eləyim, biraz deyəsən çox danışdım və üç istiqamət üzrə, əgər sizin də marağınız, həvəsiniz varsa, müzakirə etmək istəyərdim. Burada bir iqtisadi azadlıqlar hansı şərtlər altında formalaşır, sizin münasibətlərinizi bilmək istəyərdim, çünki kifayət qədər faydalıdır bu bizim üçün də və biz eyni zamanda bugünkü təlimin özündən çıxarılan bir nəticələr üçün qiymətləndirmək üçün. Sadi demokratiya keçid dövrü üçün əlverişli ola bilərmi? Çünki bununla bağlı fərqli baxışlar var, sizin baxışlarınız əhəmiyyətlidir. Əgər demokratiya ən yaxşı modeldirsə, nə üçün bugün sürətli iqtisadi böyümə Çində qeyd alınır? Sizdən burada texnik olub, mən səhv aradan qaldırmağa çalışacaq. Buyurun. Rəşad bəy, çox sağ olun, təşəkkür edirəm sizə. Həqiqətən çox maraqlı, məzmunlu bir təqdimat oldu. Düzü, bu mövzuda mən özüm üçün gözlədiyim bütün sualları cavab tapdım və mənim bu təqdimat demək olar ki, tam özlətən cavab verdi. Həm də təşəkkür edirəm ona görə ki, düzü
Belə də üzərinizə qoyulan öhdəliyi çox vicdanla, çox məsuliyyətlə yerinə yetirmişsiniz. Çox ciddi hazırlaşmışsınız. Təqdimatlar çox gözəl idi, çox yerində idi. Yəni mövzu əhatəliyi, məzmunu kifayətə çox yerində idi. Mən bir daha təşəkkür edirəm. Yox, bu qədər maraqlı, məzmunlu, məsuliyyətli bir təqdimat hazırladınız və bizə təqdim etdiniz. Təşəkkür edirəm. Bizim suallar əlbəttə müzakirə sualı çox maraqlıdır. Ancaq Rəşad bəy, bizim dəki Samir İbrahim adlı iştirakçımız çox maraqlı dəki əslində bu müzakirə suallarına yaxın olan, uyğun olan suallar qoyubdu, yerləşdiribdi. Əslində bu suallar dəki, bizim cəmiyyətdə də xeyli dərəcədə müzakirə olunan suallardır. Yəni, məsələn, Samir İbrahim deyir ki, yüksək, deməli, belə bir sual var, birinci yuxarı deyim ki, Amerikada, artıq altını cüzdürəm, belə bir siz sual görə bilirsiniz, yoxsa yox. Deyir ki, Amerikada təbəqələşmənin dəki əsas dəki səbəbi nə ilə bağlıdır, bu problemi dəki həllənilə də görülməlidir. Və kapitalist sistemdə, məsələn, ABŞ-da təbəqələşmə problemi necə həll olunmalıdır? Belə bir sualla dəyin qazı edeyim. Bir zamanda bax, çox bir maraqlı bir sual var. Yüksək iqtisadi inkişaf sonunda demokratiyaya yol aça bilər mi? Əslində bu sual bizim cəmiyyətlə çox bağlı olan bir sualdır. Çünki bizdə çox tez-tez deyirlər ki, yəni, əvvəldə iqtisadi inkişaf təmin edilmədən demokratiya qura bilməz. Yəni, demokratiya inkişaf üçün iqtisadi təminat ön şərt kimi qoyulur. Yəni, iqtisadi rifah təmin olmadan heç bir anda demokratiya girişi, demokratiyanın dəyək inkişafı mümkün deyil. Bax, bu, Samir bəyin sualında mən bu sualı, bu mənanı, məzmunu görürəm. Həqiqətən çox maraqlıdır. Yəni, iqtisadi mütləq şəkildə vacibdir ki, demokratiya quruculuğu üçün mütləq şəkildə vacibdir ki, iqtisadi cəhətdən qüdrətli, güclü olmaq lazımdır. Yəni, zəif iqtisadi mühitdə, şəraitdə demokratiya qurulmaq mümkün deyilmi? Bu suallar və əlbəttə ki, mən bir şey deyim, mən bu sualları hatırlattım. Bizim iştirakçıların sual vermə imkanı var. Üç üsuldan istifadə edəmək sual verə bilərlər. Birbaşa... Hətta açıq şəkildə də sual verə bilərlər. Diskusiyalar aparıla bilərlər. Hətta yaza bilərlər və yaxud da ki, əl qaldıra bilərlər. Əl qaldırmaqla biz də bilək təkib şəxsin sualı var. Və bu cür formada suallarınızı verə bilərsiniz. Buyurun, Rəşad bəy. Emrəl müəllim, sizə təşəkkür edirəm. Təşəkkür edirəm sizə. Samir bəy, sizə də təşəkkür edirəm maraqlı suallar üçün. Ümumiyyətlə, təbəqələşmə bugün təbii ki, ABŞ-da bir nömrəli, amma dünya ölkələrinin hər birinə xas bir prosesdir, problemdir. Hətta bununla bağlı Beynəlxalq Valyuta Fondunun post-pandemiya dövründə həlli vacib olan məsələlərdən məsələləri sıralayır və bu məqam məhz birinci sırada dayanan əsas məsələdir ki, bu sürətli təbəqələşmə hər il dərinləşir. Yəni, hər il dünyada daha az sosial qrup, daha az kvintil, daha az desillər, daha çox gəlirlər əldə etmək olur. Hətta bunu 1%-ə qədər, dünya əhalisinin 1%-nin dünya əhalisinin gəlirlərinin 80-90%-ni əldə etməsi bugün bütün institutlar qarşısında dayanan əsas problemdir. Bir tərəfdən bu əslində sərbəst, mümkün qədər maksimum liberal olan iqtisadi modellərin nəticəsi kimi ortaya çıxır. ABŞ, məsələn, bu modellərə daha yaxın hesab oluna bilər. Burada sizə yəni, kifayət qədər sərbəstlik və liberal fəaliyyət şəraiti yaradılır. Amma digər tərəfdən, hökumətlər əllərində olan alətlərdən istifadə edərək də gəlirlərin yenidən bölüşdürülməsi prosesini təşviq etməlidirlər, dəstəkləməlidirlər və bu mütləq məsələlərdən biridir. Məsələn, ABŞ-da uzun müddət müzakirə olunub ki, hansı vergi modeli tətbiq olunsun. Regressiv və yaxud progressiv model və yaxud normal model tətbiq olunsun. Mən düşünürəm ki, bugün üstünlüyün verildiyi progressiv model qismən ABŞ-da gəlirlərin yenidən bölüşdürülməsi üçün bir şərait yaradır. Bu nə deməkdir? Yəni, artıq nə qədər çox qazanırsınızsa, siz o qədər çox vergi ödəyirsiniz. Yəni, sizin vergi faizləriniz artır. Deyir ki, 1000 dollar qazananda siz 10% vergi verirsiniz, nümunə üçün deyirəm bunu. Artıq siz 10.000 dollar qazanırsınızsa, bu zaman siz qazandığınız əlavə 9.000 dollara görə 10% deyil, bu dəfə 20% ödəmiş olursunuz. Yəni, qazancınız artdıqca sizə tətbiq olunan vergi faizləri də artır. Dolayısıyla, sizdən daha çox almaqla hökumət həmin vəsaitləri digər istiqamətlərə, sosial layihələrə, təhsilə, səhiyyəyə, sığortaya və s. yönətməklə müəyyən qədər burada bir balans yaratmağa çalışır. Amma məsələ ondadır ki, mənim məsələn, özümün yanaşmam onda ibarətdir. Uzun müddətli dövrdə
bənzər və daha radikal bir siyasətin aparılması əslində iqtisadi inkişafı əngəlləyə bilər. Çünki artıq bir yerdən sonra sahibkar, investor, iqtisadi təşəbbüskar marjinal mənfəət seçimləri qarşısında qalır. Yəni, orada fəaliyyət görsədim, yoxsa gedin başqa ölkədə fəaliyyət görsədim. Nə üçün bugün əsas ABŞ istehsalçıları öz istehsalını Çində, Vietnamda, Hindistanda qurur və yaxud hətta deyək ki, Türkiyəyə belə gətirirlər, yəni müəyyən səbəblərdən. Ona görə ki, artıq siz şərtləri sərtləşdirdikcə, bunlar seçimlər qarşısında qalırlar və bunun qarşısında qərarlar qəbul edirlər. Və hökumətlərin qarşısında dayanan əsas məsələ bu optimal səviyyəni tapmaq. Amma mümkün qədər o gəlirlərin yenidən bölüşdürülməsini təmin edib təbəqələşmənin qarşısını almaqdır. Amma tam bu məsələnin üzərinə getməklə digər bütün maraqları ayaqlar altına almaq olmaz. Düzdür, bu təbəqələşmə qaçılmazdır. Çünki xüsusilə də dijitallaşma gedir. Bugün, məsələn, 1994-cü ildə yaradılmış Amazon şirkəti sıfırdan 25 il ərzində 110 milyardlıq bir dövriyyə imkanı əldə edib. 16 milyard keçən il, məsələn, deyək ki, bu dövriyyədən gəlir əldə edib dollarla ifadə edə. Hansı ki, bizim Azərbaycan olaraq neftdən əldə etdiyimiz gəlirdən 2 dəfə çox. Yəni, təsəvvür edin, nə qədər sürətli bir böyümə gedir və bu gəlirlərin kimlərin, Bezosların əlində cəmləşməsinə gətirib çıxadır. Amma məsələ onda ki, adam ağıllıdır. Adam 1 milyon adam işlədir. 1 milyon 100 mindən artıq Amazonda çalışan var. Bəs əgər biz hansı həddə təzyiq görsətməliyik ki, iqtisadi təşəbbüslər davam etsin, dayanmasın. Hansı həddən sonra bu təşəbbüslər dayana bilər və artıq biz iş yeri yaratmaqda çətinliklə üzləşəcəyik dövlət olaraq, vergi yığmaqda çətinliklə üzləşəcəyik, əlavə dəyər yaratmaqda çətinliklə üzləşəcəyik. Yəni, bu, bugün dünyanın qarşısında dayanan ən vacib problemdir və onun həlli mən düşünürəm ki, qısa müddətli dövrdə mümkün olmayacaqdır və dünya bu problemi tam olaraq həll edə bilməyəcək. Mənim yanaşmam bundan ibarətdir. Ya gələk qayıdaq gedək biz, artıq tamamilə fərqli bir model qoyaq. Sosial, deyək ki, prinsiplərə əsaslanan. Onda da iqtisadi təşəbbüskarlıq olur, iqtisadi inkişaf olur. Onda yeni çağırışlara adekvat bir baza formalaşır. Ağıllı adamlar da hər zaman çox qazanır. Nə edək buna? Yəni, İranlı burada institutların da çox əhəmiyyəti vardır. İranlı bir adam gedib EBA-yı qurur. İranda olsaydı EBA-yı quracaqdı mı? Bu da bir maraqlı sualdır. Mən düşünürəm, yox. Niyə? Çünki ABŞ-da eyni zamanda o ekomühit də insanların təşəbbüskarlığını dəstəklədiyi üçün EBA-yı İranlı getdi ABŞ-da qurdu. Və onun nəticəsində bugün 10 milyard təxminən dövriyyəsi olan böyük bir şirkətə çevrilibdir və gəlir əldə edir. Hansı ki, İranın özünün, deyək ki, bütün kənd təsərrüfatı, iqtisadiyyatı o qədər gəlir əldə edir. Yəni, deməyim ondan ibarətdir ki, ABŞ bunun üstündə nə qədər gedə bilər? Və yaxud başqa bir ölkə nə qədər gedə bilər bu məsələnin üstündə? Pul onların əlində və təşəbbüs onlarda nə etmək lazımdır? Yəni, onları biz neytrallaşdıraq mı? Onları oyundan kənarlaşdıraq mı? Onda nə baş verəcəkdir? Onda iqtisadiyyat olacaq mı? Özü böyük sualdır. Yəni, ona görə də mən düşünürəm ki, biz dünya olaraq bu problemi tam həll edə bilməyəcəyik, ABŞ da həll edə bilməyəcəyik. Sadəcə, ən optimal variantını. Ən yaxşı variantını tapmaq yolu ilə mümkün paylaşmanı aparmaq və o təbəqələşməni minimum etməkdir. Məsələn, təbəqələşmədə qarşısını almaqda təqdim olunan modellərdən biri də nədir? Sosial siyasətin gücləndirilməsi. Bəs bu nəyə gətirib çıxardır? Təsəvvür edən ki, siz işsizliyə görə daha çox yardım etmiş olursunuz. İşsizliyə görə daha çox işsizlik müavinəti verən ölkələr bunun əks effektini görürlər. İnsanlar artıq işləmirlər. İnsanlarda ümumi tənbəlləşmə prosesi baş verir, çünki insan beyni rasional qərarlar qəbul edir. İnsan beyni müqayisələr aparır. Orada marjinal maraqları götürbə edir. Gedib 30 gün işə gedəcəkdir, 3000 dollar qazanacaq. Amma işləmədiyi halda, evdə istirahat etdiyi halda 2000 dollar qazanırsa, insan beyni 2000 dollara üstünlük verəcəkdir. Və buna görə də insanlar işləməyəcək. İşləməyəcəksə, əməyin iqtisadiyyata cəlb edilməsi, onun dəyərə çevrilməsi prosesində artıq fasilələr yaranmağa başlayır və dövlətin yükü süni şəkildə artır. Bir müddətdən sonra artıq dövlət baxacaq ki, işləyən yoxdur, pul alan çoxdur və dövlət iflasla üzləşəcək. Yəni, bunların qızıl həllərinin, yəni qızıl səviyyələrdə həllərin tapılmasından başqa mən düşünürəm ki, tam olaraq bir həlli yoxdur. Yəni, bu, ki, bundan tam alıb buna verəsən, bu ədalətli bir bərabərləşdirmə aparasan. Ümid edirəm ki, bu çox... Kapsayıcı dövlətlər, o demokratik dövlətlər də bu çoxluğu bütün stakeholderləri proseslərə cəlb etməklə
sosial məsuliyyət yükü, korporativ sosial məsuliyyət istiqamətlərində siyasətləri dərinləşdirməklə müəyyən qədər bu paylaşdırma imkanını dərinləşdirəcək. İkinci sualımız var idi burada. Sualımız bununla bağlı ki, deməli, iqtisadi inkişaf modeli, yəni sonra dəyək demokrat yol aça bilərmi? Və sonra Samir bəy sualını daha da inkişaf elətdirib ki, ümumiyyətcə, yəni sual davam kimi, cəmiyyətin siyasi inkişafı, elitanın siyasi etkinliyi və məsuliyyətli əlveriş xarici mühit, yəni faktorları əlaqədir, yəni deyək ki, bura təsir göstərə bilərmi? Yəni yol aça bilərmi demokratiyaya? Yəni bunlar təxminən belə bir məsələdir. Bunlar hər biri bir şəkildə olaraq şərtlərə də əlavə edib. Yəni bu deyək ki, bu şeyin sırasında amillər coğrafiya əhəmiyyətlidir. Bax geridən başlayaq. Yəni bunların hər biri çox vacib məsələdir. Coğrafiya da əhəmiyyətlidir. Məsələn bir sizə bir yəni nümunə üçün qeyd edeyim. Əgər Azərbaycan bu gün Qafqazda yerləşməsəydi, Azərbaycan Avropada yerləşsəydi böyük ehtimalla, yəni bu deyək ki, qonşuları Almaniya, Polşa və yaxud Norveç, İsveç kimi ölkələr olmuş olsaydı, Azərbaycanda tamamilə fərqli bir mühit olacaqdı. Yəni bu coğrafiyanın təsiri mütləqdir. Yəni Azərbaycanda tamamilə fərqli bir mühit olacaqdı. Nəyə görə? Təsəvvür edin ki, yəni 13-cü əsr, 14-cü əsr arasında bir xəstəlik yayıldı. Vəba xəstəliyi yayıldı. Yəni bu başladı Hindistan yarımadasından, Hindistan, Şri Lanka, Ərəbistan yarımadasını əhatə etdi, keçdi, bizləri buradan keçdi, getdi Avropaya və getdi şimal-qərbi Avropaya çatanda buna artıq reaksiya başladı. Yəni ora qədər uzun müddətli dövr illərlə proses getdi, heç yerdən səs yoxdur. Şri Lankalıdan səs çıxmır, Hindistan yarımadasından, Hindistanlıdan səs çıxmır, Ərəbdən səs çıxmır, Qafqazdan səs çıxmır, Şərqi Avropadan səs çıxmır, yəni Yunandan, İtaliyandan səs çıxmır. Amma şimal-qərbi Avropadan üsyanlar başladı. Onlar problemi gördülər. Nəyə görə? Çünki vəba xəstəliyi dünyada hər iki nəfərdən birini öldürdü. Və artıq onlar sadəcə dərk elədilər ki, biz ölürüksə bu o deməkdir ki, kralın sahələrində işləyən adamlar azalır. Bu o deməkdir ki, bizim dəyərimiz artır. Və bu yanaşmadan yola çıxaraq kraldan torpaqlar və hüquqlar istəməyə başladılar. Və məhsul istehsal olunan məhsulun bir qisminin bazarda satılması hüququ əldə etmək üçün mübarizəyə başladılar. Birinci müəyyən qədər qırıldılar, yəni bu qarşılıqlı döyüşlər oldu və s. Amma sonradan kral özü də düşünməyə başladı ki, və bu insanları qırır, tarlalarda kim işləyəcək, məcburən bu hüquqları verməyə başladı. Təsəvvür edin ki, biz Azərbaycan olaraq bu coğrafiyada olsaydıq, necə olardı? Yəni, əlbəttə ki, biz daha inkişaf etmiş bir imkanlar əldə etmiş. Təbii ki, yəni, coğrafiyaların bir mənalı təsiri, mən ümumiyyətlə hər hansı bir faktorun bir mənalı təsirini heç bir halda qəbul eləmirəm. Ona görə də bu ekonometrik modellərdə faktorları, yəni dəyişənlərin sayını çoxaltmaqla daha ədalətli nəticə əldə edə biliriz. Nə qədər daha çox dəyişən olursa, daha ədalətli nəticə əldə edirsə. Amma mən inanıram ki, coğrafiyanın iqtisadi inkişaflara təsiri vardır. Yəni, bu çox vacib məsələlərdən biridir. Afrikada yerləşməklə siz yəni inkişaf etmiş bir cəmiyyətə nail olma imkanlarınız kifayət qədər çətinləşir. Yəni Cənubi Afrika carda yəni bu proses necə baş verib? Əgər bunun tarixinə baxmış olsa, əslində oraya gətirilib bu proses. Yəni bu proses oraya gətirilibdir. Yəni kənardan gətirilibdir. Özü özlüyündə bu proses bu nəticəni onlar əldə edə bilməzdi. Singapurda da həmçinin, yəni bu nəticələr demək olar ki, bir 80% onlara hədiyə olunmuş nəticələrdir. Yəni onlara bu modellər, hazır platformalar təqdim olundu. Singapur bundan imtina etmədi, loyal oldu bu məsələlərə, açıq oldu və müəyyən uğurları əldə etdi. Ona görə də coğrafiya mütləqdir. Cəmiyyət, insan kapitalı faktoru çox vacib məsələdir. Məsələn, belə bir şey var, resurs lənəti. Resurs lənəti də deyirlər. Resurs bolluğu da, resurs curse, resurs abundance belə bir yanaşma vardır. Hansı ölkələrdə resurs bolluğu, hansı ölkələrdə lənətə çevrilir? Yəni, bugünə qədər bununla bağlı aparılmış bütün araşdırmalar göstərdi ki, insan kapitalı inkişaf etmiş ölkələrdə resurs lənətə çevrilmir və bunun qarşısı insan kapitalından alınır. Məsələn, Norveç nefti tapandan sonra 4 hakimiyyət dəyişikliyi oldu, amma neft pullarını necə iqtisadiyyata inteqrə edək, necə xərcləyək, bu yanaşmanın həllini tapanmadılar. Səhv etmirəmsə, əgər orada ola bilər, texniki səhv eləyərəm, 17 il müzakirə gedib ki, bu pulları biz necə xərcləyək?
Və ən sonunda o pulların xərclənməsi ilə bağlı bir mexanizm düşündülər və düşündülər ki, mümkün qədər az o pullar iqtisadiyyata axmalıdır ki, o Holland sindromu və bu kimi digər mənfi təsirlərdən qorusun iqtisadiyyatı və bugün ən uğurlu model kimi təqdim olunur. Amma bunu Azərbaycana, Ərəbistana, bunu Qazaxıstana, bunu Türkmenistana aid etmək olmaz. Və bugün sübut olunur ki, əslində insan kapitalı olan, inkişaf etmiş, ondan sonra resursu tapmış ölkələrdə resurs lənəti yaşanmır. Yəni bu insan kapitalı demək ki, həm institutların inkişafında, həm resursların səfərbər edilməsində, istifadə olunmasında, resursların idarə edilməsində çox vacib məsələdir. Yəni elə belə məsələ deyil. Amma təbii ki, bunların biri-biri ilə asılılığı var. Yəni belə bir sual, yumurta və yaxud toyuq misalı kimi. Yəni normal inkişaf etmiş insan kapitalı antidemokratik mühitdə də olmur. Yəni bunun üçün də bir demokratiya lazımdır. Yəni mən düşünürəm ki, bunlar biri-biri ilə təxminən paralel gedirlər. Nisbi yumşalma gedir. Hökumətlər müəyyən təzyiqlər qarşısında, krallar, hökumətlər, idarə edicilər təzyiqlər qarşısında güzəşlərə gedirlər. Təbii ki, onlar mümkün qədər müqavimət göstərdilər və o yeniliyin dağıdıcı gücündən hər zaman çəkindikləri üçün mümkün müqavimət göstərdilər, amma eyni zamanda cəmiyyət bu təzyiqi göstərir. Xüsusilə də tələbkar cəmiyyətlərdə, yəni onlar müxtəlif yollarla özlərini inkişaf etdirməyə çalışırlar, xaricdə təhsil və s. müxtəlif alətlərdən proqramlarda iştirak və sonradan artıq yəni bu onların ölkəyə qayıtması, gücləri birləşdirməsi hökumətin zəifləməsini şərtləndirir və dolayısıyla demokratiya yol açır. Və bunun əksi də baş verə bilər. Bunlar biri-biri ilə, yəni mən düşünürəm kifayət qədər əlaqəli, bağlı məsələlərdir ki, burada biz bir də mən bir məsələ deyim, suallar, fikirlər razılaşmaya bilərsiniz, bununla bağlı, yəni siz də öz mövqeyinizi bildirə bilərsiniz burada. Yəni tam sərbəst şəkildə suallar gəlir, mən öz baxışımı ortaya qoyuram. Ola bilir ki, sizi qane eləməsin, Samir bəy, o zaman xahiş edirəm, siz də münasibətinizi bildirəsiniz. Burada nə idi? Elitanın siyasi yetkinliyi, cəmiyyət, biz təxminən bu məsələyə baxdıq, əlavə edən tarixi inkişaf və coğrafi şərtlər. Bəli, o suallar demək cavablandırıldı, Rəşad bəy, demək olar ki, artıq bu suallar. Nəsə qaranlıq qalan məqam oldusa, ola bilər. Mən çox danışdım, biraz unuda bilərəm. Düzü deyək ki, yəni suallara kifayət qədər yetkin, doğru əhatə cavab verildi. Mən artıq bizim vaxtımız bitir. Rəşad bəy, çox sağ olun, mən təşəkkür edirəm. Sadəcə ki, imkan varsa 1-2 dəqiqə müddətində üçüncü sual, üçüncü müzakirə təqdim olunan sual çox maraqlı bir sualdır. Əgər 1-2 dəqiqə müddətində ki, bunun səbəbini, Çin modelinin, Çin iqtisadiyyatının inkişafının ki, əsasını duran amilləri qeyd etsəniz, çox yaxşı olardı. Bugünə qədər çoxlu araşdırmalar aparılıbdır və araşdırmaların heç biri də bununla bağlı tam olaraq dolğun nəticəyə gələ bilməyibdir. Hərə fərqli bir mövqə ortaya qoya bilir. Amma mən üzərində dayandığım əsas mövqə nədir? Çinin uzunmüddətli bürokratik təcrübəsi. Çində dövlət bürokratiyası 2500 il bundan əvvəl formalaşıbdır. Və bu bürokratik təcrübə bugünə qədər təkmilləşə-təkmilləşə ən mükəmməl formasına gəlib çıxıbdır bugün. Və Çində bürokratiyanın hər zaman bu qədər təkmil olması, onun yerinə deyir ki, cəmiyyət üzvlərinin icmalarının düşünməsi nə zərurət azaldıdır. İcmalar adətən düşünmüyüblər. İcmalar siyasi proseslərdə o qədər də aktiv olmayıblar. Və bu öhdəliyi, bu gücü sanki ötürüblər bürokratiyanın, idarə edicilərinin üzərinə və bu bürokratiyanın, bürokratiya təcrübəsi 2500 illik bürokratiya təcrübəsi bugün tək partiyalı sistemin yəni ən vacib avantajlarından və deyək ki, alətlərindən birinə çevrilir. Məhz bunun fonunda Çin iqtisadiyyatı eyni zamanda bilirik ki, biz Çin 80-ci illərin sonunda yəni o əvvəlki yanaşmaya xeyli düzəlişlər elədi. Çin tam olaraq tək partiyalı sistem olsa da iqtisadi məsələlərdə öz baxışlarını tamamilə dəyişmək məcburiyyətində qaldı və dəyişib bazar prinsiplərinə uyğunlaşdırdı. Və bazar burada risk, əsas risk məhz idarə etmədən qaynaqlanan riskdir. İdarə etmədən qaynaqlanan riski də neytrallaşdıran əsas faktor kimi mənim də yəni üstünlük verdiyim əsas məqam məhz Çində 2500 illik bürokratik təcrübə və bu sistemin qüsursuz
işləməsinə yaratdığı imkan. Mən belə görürəm məsələn. Əşad bəy, Çin xalqının özünə sistemi. Amma uzun müddətli deyil təbii ki. Amma mən düşünürəm ki, açığı bir dənə fikrimi çox üzr istəyirəm. Mən düşünürəm ki, Çin partlayacaq. Çin partlayacaqdır. Sadəcə bu qısa müddətli dövrdə müəyyən deyək ki, o göz boyayıcı bir prosesdir. Uzun müddət davam etməyəcək. Yəni bu nədir düzməyə gəlirəm. Yəni bu cür dəki sistemlə bu uzun müddət tərəqqi inkişaf tərəqqi davam edə bilməz. Amma bu iqtisadi inkişafın kökündə Çin xalqının dəki spesifikası dura bilərmi sizin fikrinizcə? Bəli, məsələn bürokratik təcrübə elə spesifikadan qaynaqlanan bir məsələdir. Bəli, çox vacib məsələdir. Onlar o qədər də onlar yəni bəzən bizdə də istifadə olunan bir məsələ var, şahpərəslik. Yəni onlarda o institutlaşıbdır. Yəni onlarda o institutlaşıbdır və icmalar o qədər böyük olub ki, məsələn bizdə oturursunuz, burada məsələn siz rahat başda oturmuşsunuz. Azərbaycan hər bir rayonundan kimisə tanıya bilərsiniz. Onunla əlaqə saxlaya bilərsiniz. Çin o qədər əhalilər, icmalar o qədər böyük olub ki, Çində laqeydlik də formalaşır. Uzun müddətli dövrdə xalqın taleyində, xalqın yəni fərdlərin xarakterində laqeydlik formalaşır. Heç kim heç kimlə o qədər də yəni maraqlanmayıb. Bütün bunlar mən düşünürəm ki, hardasa çox maraqlı bir vəziyyət yaradıbdır. Amma bu heç bir halda uzun müddətli ola bilməz. Bu bir yer artıq xüsusilə də informasiya bu qədər sürətlə gedirsə. Adamlar 1 milyon türkməni, deyək ki, Uyğur türkünü bu gün kamplarda saxlayırlar. Çiplər yerləşdiriblər. Nəzarət çox maraqlı bir yəni şey. Bunu uzun müddət davam edə bilməz. Bu bir yerdə partlayacaqdır, mütləq partlayacaqdır. Mən elə görürəm və Çini ən, deyək ki, riskli investisiya bölgəsi hesab edir. Çox sağ olun, Rəşad bəy. Təşəkkür edirəm. Maraqlı. Sağ olun, minnətdaram. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. 2 saat ərzində yordum sizi. Xoş. Yordumsa üzrlü hesab eləyin. Çox, çox gözəl məlumatlandınız. Sağ olun. Çox gözəl bir təqdimat oldu. Çox sağ olun. Sağ olun, deyirəm. Sağ olun. Dostlar, bununla bugün artıq təqdimatımız, tədbirimiz yekunlaşdı və hər birinizə təşəkkür edirəm. Allah qoysa inşallah növbəti həftənin yenə də həftə sonunda 6-cı bazar günlərində yenidən görüşəcək. Mən sizə bununla bağlı yenidən ətraflı məlumat göndərəcəm. Sağ olun, Allah'ın da növbəti görüşürədək. Sağ olun. Sağ olun.